Salam hörmətli dostlar, bizi əziz izləyən dostlarımız, tanışlarımız, Azərbaycan xalqı. Bu gün biz qaydası yamin növbəti buraxılışındayıq. Amerikadan mən Səid Nuri və İsveçdən dostumuz Emil Cəfərli qoşulub və biz bu gün qaydası yayımda Azərbaycandakı prosesləri və həmçinin Rusiyadakı, bilirsiniz, dünən Rusiyada prezident seçkiləri, seçki demək olarsa, prezident seçkiləri şousu keçirildi və biz bu şounun nəticələrini və regionda olan gözləntilərini və nəticələrini müzakirə eləyəcəyik. İlk öncə, yəni bu müzakirə keçməmişdən qabaq, ötən verilişlərdən sonra gələn suallara cavab vermək istəyirəm. Salam olsun yeni qoşulan bütün dostlara, hər kəsi salamlayıram, çox sağ olun ki, varsınız. Dostlardan xahiş edirəm ki, maksimum dərəcədə bu videoları, yəni bizim belə deyək də, streamləri, yəni canlı yayımları paylaşsınlar ki, yəni daha çox adam görsün. Yəni bilirsiniz, hal-hazırda demokratik düşərgənin Əliyev rejimi ilə, yəni Azərbaycanda hakimiyyəti ələ keçirilmiş Əliyev rejimi ilə amansız mübarizəsi gedir. Və hal-hazırda mən tam səmimiyyətlə deyirəm, yəni istər xaricdə yaşayan mühacirlərin dəstəyi olsun, istər Azərbaycan daxilində olan müxalifət düşərgəsinin sosial mediadakı aktivliyi olsun. Yəni bugün demokratik düşüncəli, demokratik fikirli insanlar öndədirlər və biz məhz onların Əliyev hakimiyyətinə, Əliyev rejiminin 25 illik təbliğat maşınına qalib gəlməsi, çox məhdud resurslarla, amansız repressiyalara baxmayaraq, yəni amansız təzyiqlərə baxmayaraq, istər xaricdəkilər olsun, istər daxildəkilər olsun, bugün xaricdə olanların, daxildə olanların, Əliyevlərin repressiya maşınına, rəhmətli Boris Nemtsovun sözü olan propagandonlarına qalib gəlməsi böyük uğurdur. Məhz bu informasiya müharibəsində Əliyev rejimi öz məğlubiyyətini başa düşdüyü üçün onlar yeni, belə deyək, yeni təbliğat vasitələrinə, nə bilim, köhnəlmiş adamların köməklə, vaxtilə istifadə edib, sonra kənara tulladıqları adamları yenidən telekanalizasiyalara, Azərbaycandakı telekanalizasiyalara qaytarmaqla bu informasiya müharibəsində, belə deyək də, önə çıxmağa çalışırlar. Məhz bu Real TV, yəni yeni açılan Real TV və bu Real TV-dəki kimlərin işləməyi, kimin bu Real TV-yə rəhbərlik etməyi, kimlərin sifarişi ilə bu Real TV-nin yenidən, belə deyək, Azərbaycan telekanalizasiya məkanına soxuşdurulması və oradan ifrat, belə deyək də, ifrat dolu təhqirlərin, böhtanların yayılmasına şərait açanlar məhz Əliyev rejimidir. Yəni bizim mübarizəmiz də ayrı-ayrı fərdlərlə, ayrı-ayrı trollarla, Əliyev rejiminin ayrı-ayrı propagandonları ilə deyil, məhz İlham Əliyevin özü ilədir, İlham Əliyevin yaxın ətrafı ilədir. Bugün Azərbaycan xalqını terror eləyən, Azərbaycan xalqını mənəvi, maddi, iqtisadi terrora məruz qoyan İlham Əliyevlədir. Və biz mübarizədə qələbə qazanacağımıza inanırıq, inanırıq ki, heç bir təzyiq bizi bu yoldan döndərə bilməz və bu mübarizənin sonu qələbədir. Dünən də bildiyiniz kimi Rusiyada prezident seçkiləri keçirildi. Ha, o Rusiya ki, birbaşa Əliyev kimi onlarla, keçmiş post-sovet məkanı olsun, istər regionda olsun, istər Bəşər Əsəd olsun və yaxud digər avtoritar respublikalar olsun, bu respublikalara belə deyək, dəstək verən, onlardan maliyyələşən, birbaşa maliyyələşən, onlardan belə deyək də, pul alan, xərac alan Putin hakimiyyəti özünü dördüncü dəfə prezident seçirdi. Yəni, söhbət Vladimir Putin-dən gedir. Yəni, gözlənilən idi. Rusiya ki, bilirsiniz, avtoritar ölkələrdə, nəinki Rusiya, istənilən avtoritar ölkələrə baxa, dünya praktikasına baxa, Azərbaycan olsun, Rusiya olsun, Venezuela olsun, bu kimi ölkələrdə seçkilər olmur. Bu kimi ölkələrdə seçki şousu olur. Və ya Garib Kasparov, yəni ki, hamı tanıyır şahmat üzrə, keçmiş dünya çempionu, həm tanınmış şahmatçı, Rusiyada bugün xaricdə, o da xaricdə yaşayır, mühacirət həyatı sürür, müxalifət liderlərindən biri olan Garib Kasparov müsahibəsinə baxırdım. Orada çox haqlı irad bildirdi jurnalistə, bildirdi ki, Rusiyadakı seçkiləri seçki adlandırmayın, bu seçki deyil, bir teatrdır, bu şoudur. Yəni, Azərbaycanda da indi aprelin 11-i seçki olacaq. İndi hal-hazırda baxıram, debatlar gedir orada, hansı debatlar. Zahid Oruc çıxıb orada İlham Əliyev siyasətindən danışırdı. Yəni, İlham Əliyev öz belə deyək də, klonlarını, təlxəklərini çıxardı bora, heç özü də çıxmır. Yəni, İlham Əliyev bu Azərbaycan xalqının qarşısına çıxıb, hətta belə deyək, öz klonları, öz təlxəkləri, şutları, o keçmişdə saray dövründə şutlar olurdu, təlxəklər. Onları geyindirib təlxək kimi oynadırdılar sarayda və o şahı, nə bilim, şahın ətrafında olan adamları əyləndirirdilər. Bunlar o təlxəklər sivəsində deyirlər, çünki o təlxəklər vaxtında, yəni
o bəzi filmlərə baxmısınızsa görərsiniz. Yəni əgər və yaxud da ki o məşhur əsər var, Proklet de Karali. Yəni gözəl əsərdir. Məsələn görərdim. Yəni 15-ci, 16-cı əsr Fransa saraylarında baş verən hadisələrlə bağlı orada bəzi hadisələri canlandırır. Yəni həmin orada oxusanız görərsiniz. Yəni o dövrdə də hətta saray təlxəyləri, belə də şutlar indiki bu efirə çıxıb güvət debatda iştirak edən, saxta prezident seçkilərində iştirak edən, o saxta namizədlərdən qat-qat qeyrətli və qat-qat sözü üzə deyən, belə gizli də olsa, yəni belə satira ilə, yumorla da olsa sözü deyən adamlar idi. İndikilər bütün əqidələrini, hər şeylərini Əliyevlərə satıb, onların qarşısında iki qat əylən, mənəviyyətsiz məxluqları çıxardıblar, yenə televizora Azərbaycan xalqına mənəvi terror edirlər. Maddi terrordan yəni mənəvi terrora keçiblər artıq bu adamlar. Bu kanalizasiyalar vasitəsilə Azərbaycan xalqını yenə deyirəm mənəvi terrora məruz qaylar. Amma harda İlham Əliyev? Burada sual olmalı ki, İlham Əliyev özü hardadır? İlham Əliyev 4-cü dəfə Azərbaycan xalqına 7 il müddətinə prezident seçilmək üçün özünün namizədliyini irəli verib. Çıxsın adam, çıxsın bir xalqın qarşısına elə, yəni heç müxalifətlə çıxmasın, tək çıxsın və yaxud da ki, nə bilim, öz marionetkaların ətrafında çıxsın, nə bilim, Zahid Orucla çıxsın o debata, nə bilim, başqa o simasızlarla, Hafiz Hacıyev kimi yazıq xəstə adamla, ruhi xəstə adamı çıxardıblar ora, belə deyək də, oynadırlar, nə bilim, nə deyirlər onu deyir. Yəni o adam həqiqətən xəstə adamdır. O adamı heç söyləmək də lazımdır, o adamın müalicəyə ehtiyacı var Hafiz Hacıyevin. Bu adamlarla çıxıblar ora saxta debatlar təşkil. Heç olmasa çıxsın o saxta debatlarda İlham Əliyev bir açıqlama versin ki, İlham Əliyevin 4 illik 3 dəfə 5 il olmaqla 15 illik prezidentliyi dövründə İlham Əliyev Azərbaycan xalqı üçün nə edib? Etdiyi islahatlardan danışsın. Büdcənin hara xərclədiyindən danışsın. Qarabağ münaqişəsinin həlli yönündə hansı proqreslər əldə olunub? Orduya ayrılan büdcə hara xərclənilib? Digər sahələrə, təhsilə, səhiyyəyə ayrılan büdcə hara xərclənilib? Niyə indiyə qədər bunlar bütün resurslar Azərbaycan xalqının belə deyək, milli sərvətlərini, neftdən gələn resurslarını hara xərcləyiblər? Çıxsın desin ki, oğluna o Dubaydakı villaları, nə bilim, qızların adına Panamadakı, Virgin adalarındakı, digər Maltadakı, digər offshore yerlərdəki biznesləri hansı pulla alıb? Bu adamlar çıxsınlar öz etdiklərini xalqa belə deyək də, ifadə versinlər. Xalq qarşısında ifadə versinlər ki, bu adam nə edib ki, Azərbaycan xalqına 4-cü dəfə prezidentliyini irəli sürür. Emin bəylə, buyur Emil, istəyirəm sən də o sözləri deyəsən, sözü sənə vermək istəyirdim. Prezident rahatdır, çünki xalqımız tələb eləmir. Xalq olaraq, yəni buna gücümüzü göstərmirik. Bu da öz artistlərini, klonlarını bıraxır ortaya və özünü əvəz elətdirir. Yəni, hər şeyə laqeyd baxırıq. Yəni, laqeydlik də bugündən gətirib bizi çıxardıq qorxaqlığa. Yəni, ümumi. Yəni, normal 2013-cü ilin prezident seçsin götürək. İndi 20 gündən sonra yenə prezident seçsidir. Biz, məsələn, gedirik bu debat vaxtları həftənin 2-4-6-cı günü 6 dəqiqə Cəmilə Səniyyə zaman verilirdi. Biz evdə yox, gedib çayxanalarda, kafelərdə baxırıq ki, xalqı bu debatlara baxmağa cəlb edək. Təsəvvür edin ki, debat gedir, ölkənin taleyi həll olur. Çayxanada, məsəl üçün, 20 masa var, ən azından 80-120 nəfər adam oturur. İnan ki, bir nəfər sönüb televizora baxmır ki, görək bu debatlarda nə vəd edirlər, nə danışırlar. Axırda, yəni durub biz deyirik ki, ay millət, bu domino nə həmişə var. Taleyinizə, gələcək övladınıza, ailənizə laqeyd baxmayın. Yəni, İnsanlar orada çayxanalarda deyən yoxdur ki, bu millətə baxmayın ona. Yox, özümüzün laqeydliyimiz, soyuqqanlığımız bu günləri gətirib və bizi bu vəziyyətə çıxarıb. Bu vəziyyətə çıxartdığına görə də prezident nə cür hərəkət edirsə, nə istəyirsə onu da edir bu xalqın üstündə. Bəli, bu belə də davam edəcək. Nə vaxta kimi ki, biz laqeyd olacaq, qorxacaq, səsimizi udacaq. Düzdür, bu günlərim günahı... Ən böyük günah hakimiyyətdədir. Ancaq özümüzə də bir xalq olaraq nəsə görməli yoxsa yox. Böyük günah deyil, bizdə də az günah yoxdur. Məsələn, biz nə vaxt səsimizi buyur, buyur, Emil, buyur. Nə vaxt səsimizi çıxartdıq, bunlar bizim qarşımızda qoydu, xalqın qoyduğu tələbi yerinə yetirməli. Xalq olaraq hər kəs, bəli, boykota getməlidir, seçki saxtakarlığına yox deməlidir.
Hətta seçkidə saxtakarlıq edən o qadın müəllimələrin ən azından ərləri, oğulları, ataları narazılığını bildirməlidir ki, bizim evimizin xanımlarını saxtakarlıqda istifadə eləməyin. Onların alt paltarlarında bu ləkən daşıdırmayın. Bunlar bu insanlara evinin xanımını bu saxtakarlıqda istifadə etməyinə göz yumursa, əlbəttə ki, Prezident İlham Əliyev nə desən eləyəcək. Yəni bu artıq burdan o tərəfi yolu yoxdur. Hər kəs göz yumur. İnsan nətər yol verə bilər ki, mənim evdə anamı, bacımı, həyat yoldaşımı sən saxtakarlıqda istifadə eləyə bilərsən. Buna nətər dözmüyorlar. Mümkün deyil. Buna dözürüksə, demək prezidentin etdiyi hər şeyə də dözəcəyik. Hər şeyə göz yumacağıq və bu da sonda gətirib bu gündən bizi qorxaqlığa çıxardı. Artıq bu qorxaqlıq bizdə o qədər adət halını alıbdır ki, artıq biz buna adi baxırıq. Yəni bu belə olmalıdır. Əgər prezidentin Palma adasında 9 dənə, 10 dənə, 15 dənə villası varsa, Londonda ən var bahalı küçədə evləri varsa, imarətləri varsa, yataqlar bunların ailəsinə məxsussa, bancılar bunların ailəsinə məxsussa, əlbəttə ki, sonu gəlib belə çıxacaq, hər şeyə laqeydlər. Artıq bu normaldır. Hətta çoxları deyirlər, prezidentdir, nəyə görə olmasın? Nəyə görə bunun ev olmasın? Mənim olmayacaq, bunun olmalıdır. Yəni, buna görə də prezident bugün istədiyini bu xalqın üstündə edir. İstədiyi hərəkəti edir. Yəni, burada qəbahətin yarısı hakimiyyətdədirsə, yarısı millətdədir. İlk öncə %100 millətdə olub. Bugünlərim, yəni gətirib bu situasiyaya çıxartmışıq hakimiyyəti. İstədiklərini edirlər. İndi də çıxırlar, söylürlər hər şeyimizə. Nə ailə qoyurlar, nə bir şey qoyurlar. Mirşahini çıxardıq. Ağızlarına gələni, ağıllarına gələni. 40 yaşım var, eşitmədiyim sözləri mən Mirşahindən eşitirəm bugün unvanımıza. Mühacirlərə deyilməyən sözlər yoxdur. Hansı ki, mən ömrü boyu heç kimi təqdir eləməmişəm. Öz Facebookumda, sosial şəbəkədə. Ancaq mənim də başıma, insanların başına gələn kimi o qədər hadisələr gətirdilər ki. Yenə də günahkar bizlər. Hansı ki, söhüşü də özləri başlayır ilk öncə. Təqdirə də özləri keçirlər. Sonunda da gətirirlər. Mühacirləri deyirlər ki, siz əxlaqsızsınız, təqdir edirsiniz. Nalayiq sözlər deyirsiniz. İlk öncə başlayan hakimiyyətdir. Millət vəkilləridir. Televiziyalarıdır. Emin, xahiş edirəm, onları millət vəkili adlandırma, onlar millətin vəkilləri deyirlər, onlar İlham Əliyevin vəkilləridir. Yəni, belə, İlham Əliyev kanselyariyasının, Əli bəy o günü, Axıcıbı Sədrəlikəm çox güzəl dedi. Yəni, Əli, Azərbaycandakı bu millət vəkilləri deyən məxluqlar İlham Əliyev kanselyariyasının əməkdaşlarıdırlar. Yəni, İlham Əliyevin vəkilləridirlər, Əliyev rejiminin, Azərbaycanda haqq sözü boğan insanlardırlar. Yəni onların deyən baxsan, yəni o 125 nəfərə heç birisinin Azərbaycan xalqı qarşısında bir xidmətləri, normal bir xidmətləri olmayıb. Böyük əksəriyyəti də hətta Azərbaycanın müstəqilliyi əleyhinə istər çalışmış, istər müstəqilliyi əleyhinə Sovetlər dönəmində səs vermiş adamlardılar. Burada kimsə burada şokdadır Kasparovun adını çəkmək görə. Kasparovu mən nümunə çəkmədim. Yəni sadəcə Kasparov bəyə müsahibə verirdi. Kasparovun da milli kimliyi mənə maraqlı deyil. Söhbət Rusiya kontekstini gedir. Burada Azərbaycan kontekstində mən Kasparovu heç kimə nümunə gətirmirəm. Mənim nümunəm Boris Nemtsov nümunəsidir. Sadəcə Kasparov da orada yaxşı bir irad bildirdi ki, Rusiya kimi ölkələrdə seçkilər olmur, şou olur. Mən onu sadəcə o nümunə gətirdim. Burada yəni kimsə bəy bəlkə də rus dillidir, adını rusunda yazıb, Andrey Baskakov. O bəlkə də anlamır Azərbaycanda tam normal danışmağı. Yəni, bunu bilirsiniz, yəni Artur Rəsul, bir ölkənin baş naziri Artur Rəsulzadə kimi ola, savadsızın biri, üzündən düzəməlli oxuya bilməyə. Yəni, ona görə yəni, bizim insanlar da yəni, bəlkə ola bilsin normal Azərbaycan danışığın, yəni bəzilərdə yəni, rus dillilər tam anlaya bilməsinlər. Yəni, məsələ burasındadır. Ona görə yəni, xahiş edirəm, mənim sözlərimi başa düşmədiniz gedin, yəni zapisə yenidən qulaq asın. Yəni kontekstdən çıxartmaq lazım deyil. Yəni mən orada heç kimi, heç Azərbaycan xalqına heç kimi nümunə yetirməm. Yəni nümunə göstərdilər, yüzlərlə adamlar var. Bu adamlar bugün Azərbaycan həbsxanalarındadırlar. Bayramdan Qiyasdır, Fuad Qəhrəmanlıdır, Fuad Əhmətlidir. Yəni 150-dən çox siyasi məhbusumuz var. Bu insanlar nümunə olmalıdır. Bu insanlar Azərbaycan xalqının həqiqi qəhrəmanlarıdır. Yəni bizdə xaricdən şükürlər olsun ki, bizdə yəni Azərbaycanda cəsarət çatışmamazlığından əziyyət çəkmirik ki, yəni cəsarətli minlərlə, yüzlərlə insanlarımız var. Lap azadlığın özündə, azadlıqda olanlar elə Əli Kərimli nümunəsi nəyə desən dəyər. Yəni elə
İstər Rusiyanın, istər Venezuelanın, nə bilim başqa Birmanın, nə bilim başqa ölkələrin bütün müxalifətini üst-üstə vursan, heç Əli Kərimli səviyyəsində bir normal müxalifət liderləri yoxdur. Heç Amerika siyasətinin özündə. Mən sizi inandırım ki, mən burada Əli Kərimli məhdarlığı ilə məşğul olmaq istəmirəm, yəni tərifləm. Amma real budur. Yəni mən Amerikada siyasətində, yəni bu Amerika Konqresində, Senatında görüşmədiyim adam qalmayıb. Bir speaker Paul Ryan-dan tutmuş John McCain-ə qədər hamısını şəxsən tanıyıram. Yəni Əli Kərimli bu gün Amerikada siyasətlə məşğul olsaydı ən azından yenə deyirəm speaker house kongresin speaker idi. Yəni Paul Ryan-ın yerində Əli Kərimli ola bilərdi. Amma təəssüf ki bu adam neçə illərdir müxalifətdədir. Öz ömrünü müxalifətə, öz nə bilim belə deyək də bütün hər şeyini qurban verib ki bu Azərbaycanda demokratiyanın bərqərar olunması uğrunda mübarizədə iştirak etsin. Yəni heç bir təmənnasız. İndi də özünə də, hətta oğluna da, yəni demədikləri söz qalmayıb. Halbuki gedib İlham Əliyevin oğlundan, yəni bu gün Azərbaycana rəhbərlik eləyən İlham Əliyevdir. Gedib İlham Əliyevin oğlundan bəziləri hesabat sormurlar ki, İlham Əliyevin, nə bilim 15-16 yaşındakı oğlu, 15 yaşında 16 yaşında olanda bu Dubaydakı milyon dollarlıq qiymətlərlə ölkələr. Yəni inandırım sizi hələ bu Washington Postda o Dubay villaları, Dubay malikanələri, yəni Əliyevlərin sərvətinin 0.1% deyil. Yəni ən xırda bir, yəni bəlkə də o İlham Əliyev oğluna Dubayda aldığı villalarla, malikanələri unutmuşdu. Washington Post o məqaləni yazmanla yadına saldı ki, İlham Əliyev, demək o vaxtı da axı bu villanı almışdım. Yəni bu adamlar Azərbaycan büdcəsini öz sərvətləri kimi rəftar eləyirlər. Yəni Azərbaycan büdcəsini dağıdırlar. İlham Əliyev çıxıb deyir ki, valyuta fondu bu qədərdir. Nə bilim Azərbaycanda. Yəni bir abstrakt rəqəmlər deyir. Ortada real iş qoymaq lazımdır. Başda 10% müəllimlərin, nə bilim təqaüdçülərin, həkimlərin maaşını 10% artırmaqla bunlar durub nəsə böyük işlər gördüklərinə zənn etmirlər. Sadəcə bunlar Azərbaycan xalqı ilə müstəmləkə kimi davranırlar. Yəni bunlar görürlər ki, Azərbaycan xalqının bugünkü təəssüf doğuracaq susqunluğu bunlar 10% qiymətində dəyərləndirirlər. Yəni məsələ burasındadır. Yəni biz də hesabat bildirməliyik. Yəni sən də Emil bayaq yaxşı dedin. Siyasətə qarışmaq lazımdır. Çünki siyasətə qarışmaq istədiyi, istəmədiyi siyasət birbaşa bizim evimizə girir. Yəni bizim gündəlik həyatımıza, hətta nə bilim, məişət həyatımıza müdaxilə eləyir. Çünki bu siyasətdə olan insanlar bizim, yəni Azərbaycan vətəndaşları nə qədər əmək haqqı alacağına, nə zaman təqaüdə çıxacağına, hansı təqaüdü alacağına, nə bilim, hansı biznesi, necə, hansı şərtlərlə açacağına birbaşa onlar qərar verirlər. Ona görə siyasətə qarışmaq nəsə qeyri-adi bir şey deyil. Necə ki, bu başqa xalqlar, demokratik, suveren ölkələrin xalqları siyasətə qarışırlar. Yəni, indi bugün Amerikada, yəni Azərbaycan parametləri isə adi bir seçkidən, ilkin seçkilərdir, seçki də deyil, əsl seçkilər payızda olacaq. Amma baxırsan, hansı telekanalı açırsan, bütün reklamların 90% siyasi reklamlardır. Siyasi namizədlər bir-birinə qarşı kampaniya aparırlar. Yəni çıxırlar, nə bilim, gündə qapımızı döyməyən bir namizəd, namizədin adamları yoxdur. Elə bir namizəd yoxdur ki, qapımızı döysün, evimizə məktublar göndərsin ki, bizim namizədə səs verin, öz platformasını. Hələ bu ilkin seçkilərdir. Bu onu müəyyənləşdirir ki, filan partiyadan, filan namizəd oktyabrda seçiləcək seçkilərdə kim olsun? Yəni bu aralıq seçkilərdir. Bu kongresə, qubernatorluğa, müəyyən ştatlarda, senata olan seçkilərdir. Amma bizdən kimləri çıxardırlar? Bizdə bu debata çıxanlar, nə bilim, İlham Əliyevin tərxətləridir. Heç tərxət də deyirlər. Yəni bu adamlar nə bilim, necə insan mənəviyyətsiz olmalıdır ki? Öz prezident İlham Əliyevin klonlarıdır. Yəni onu əvəz edən, bunlar özlərinin həyatını yaşamırlar. Bu namizədlər özlərinin həyatını, bunlar iki dəfə yaşayırlar. Bir öz həyatlarıdır. Bir də İlham Əliyevin həyatlarını. Bir adamlar ki, prezidentliyə namizəd verib deyək ki, mən İlham Əliyevi dəstək edirəm. Bunlarda nə adamlıq, nə namizədlik. Bu insanlar nə yiyib, nə içir. O Mike Tyson bir sözü var. Deyir, yazığım gəlir o kəslərə ki, onlar başlarını ancaq yemək üçün istifadə edirlər. Bunlar ancaq budular. Beyin yox, ancaq elə baş, ağız istifadə olunur bunlarda. Yəni, İlham Əliyev 10% maaşları qaldırıb deyəndə, həqiqi gülməlidir. Yəni, mən bir tanışım var, soruşuram, anan nə qədər maaş alır? 42 il işləyir. 270 manat. Təsəvvür edirsiniz. Yəni, 135 euro. Bu yaxında uşağa məktəbdə dərs olur, institutə girmək, nə qədər maaş, müəllimin öz maaşı. Müəllim maaşını deyir, 35.900. Haradasa 7500, 7600 manat. Yəni, İsveçin müəllimi ilə, yəni orta məktəb müəllimi ilə Azərbaycan 42 il işləyən müəllimin maaşını mən müqayisə edirəm.
135 euro ara, yəni 270 manat ara, 7500 manat ara. Hələ götürsək belə, bu ölkə, Skandinaviya ölkələri Avropada ən bahatıl ölkələrdir ki, hansı ki burada çox şey Azərbaycandan ucuzdur. Yəni çox şey, məsələn, mən Azərbaycanda bugün o 270 manat maaş alan müəllim qoyun ətini alırsa 12 manata, mən burada gəlsin istəyən adam gidək Azərbaycana bundan 9 manata qoyun ətini alınan o maaşın qarşılığında. Və 10% maaşı qaldırmaqla da bu müəllimləri istifadə edirlər. Hansı ki, hər kəs bilir ki, seçdən sonra hər kəsin qiyməti ən azı 15-20% qalxacaq. Və buna baykot etmək lazımdır. Baykot o deməkdir, xalq elə bilir ki, baykot, hə, müxalifət baykot elədi, seçkiyə getmədi budur. Yox, baykot ümumi olmalıdır. Bütün məntəqələrdə o müəllimələr, komissiya üzvləri, müşahidəçilər hamısı yox deməlidir. Saxtakarlığa getmirik deməlidir. Ən azından evin qadını, ərini, atasını, oğlunu, nə bilim, qardaşını tutub yaxasını deməlidir ki, çıx meydana, yap məmurları məni saxtakarlıqda istifadə eləməsinlər. Çıx get mənim haqqımı tələb elə deməlidir. Bəli, ən azından da kişi çıxmışsə qadın onu batıb çatmalıdır. Ki, çıx meydana məni istifadə edirlər. Məni seçkidə zorla deyirlər, paltarın altında bu ledən apar. Sən nətər qardaşsan, oğulsan, ərsən, məni müdafiə elə deməlidir. Bəli, bax, belə baykot olmalıdır. Hər kəs ayağa qalxmalıdır. 10% maaşdan hər kəsin ağzını susdururlar. Bax, bu, hər parlament və hər prezident seçkisində də baş verir. Hər kəs də bilir ki, bu seçkilərdən sonra hər şeyin qiyməti 2 dəfə qalxacaq və buna da göz yumurlar. Təəssüf gələrdi, Emil. Təəssüf gələrdi. Çünki biz bunu da elə hər dəfə deyirik. Yəni, bu müəllimlərin, yəni mənə şəkillər göndərdilər. Mən sadəcə dəyişiklik gəldim ki, bir müəllim uşağın, 5-ci sinif, 3-cü sinif uşağının, belə deyib, yəni bu uşağa yəni dərs öyrətməkdən, yəni bilim, fundamentini belə deyək, savadlı qurmaqdan, bunlar götürüb uşağın gündəliyinə mesajı yazırlar valideynə ki, bəs uşağınızı dərsdə buraxmayacaq, əgər şəxsiyyət vəsiqəsini uşağa verib məktəbə gətirməsəz. Yəni, bunlar valideynlərdən şəxsiyyət vəsiqəsi alırlar ki, sonra saxta seçkilərdə seçkiləri saxtalaşdırmaq, yəni bu valideynlərin, seçkilərə getməyən valideynlərin əvəzinə səs vermək rahat olsun. Yəni, gör, sonra da bu müəllimlər gedəcəklər, nə bilim, vətənpərvərlikdən danışacaqlar, Xocalı soyqırımını yad etdirəcəklər, nə bilim, Qarabağdan danışacaqlar, baxırsan, nə bilim, Qarabağ problemindən, yəni, ağız dolusu, pafos dolusu danışırlar. Erməni bizim düşməndir, pafos dolusu danışırlar. Amma real işə gələndə, sabah nə bilim, oğlu əsgərlə gedəndə oradan biraz pul qopa yığırlar. Oradan biraz pul yığırlar ki, nə bilim, uşağı salsınlar Bakıda hərbi hissəyə, nə bilim, və yaxud da ki, cəbhə bölgəsindən aralı hərbi hissəyə. Yəni, bizim bu bir çox, yəni, bu, mən inanmıram ki, normal müəllim, yəni, öz, belə deyək, 8 saxtakarlığında iştirak etməyən müəllim, yəni iştirak edən daha doğrusu müəllim sabah öz övladını Qarabağa göndərsin. Yəni çünki yəni bu vətənpərvərlik ilk növbədə adamın olduğu yerdən başlayır. Yəni biz bu gün Bakıda yəni normal öz vətəndaş hüquqlarımızı müdafiə edə bilmiriksə, yəni öz belə deyək, ən elementar hüquqlarımızı müdafiə sabah gedib Qarabağda, Qarabağ torpaqlarını necə azad eləyəcəyik? Yəni bu sual burada doğurur da. Yəni bu gün biz daxili düşmənə qarşı əyilmiş, iki qat əyilmiş yonun qabağında, yəni belə deyək də. Söhbət hamıdan getmir təbii ki. Yəni, bugün Azərbaycan polisi, yəni bu Azərbaycan polisi ilə bağlı nə qədər şikayətlər gəlir? Mən həqiqətən utanıram, bu şikayətlərin çoxunu oxumağa utanıram. Adam xəcalə çəkir. Yəni, bu sadəcə, yəni, mən bu insanları başa düşmürəm. Yəni, nə bilim, insan nə qədər ki olmalıdır? Yəni, belə şey, nə bilim, Əfqanistanda yoxdur. Yəni, Suriya, Əfqanistan bu Əliyevlər təbliğat maşınının sevimli mövzularıdır. Yəni, Əfqanistan heç polisi, Əfqanistan heç ordusunda, yəni, belə, mən Venezuela'da oldum. Venezuela'da, yəni, o sərhəddi keçdim, Kolumbiya ilə Venezuela, o çayın üstündə balaca bir sərhəd məntəqəsi. Keçdim, mən də adam tapmırdım ki, o pasporta pesat vurdurum ki, sonra məni Venezuela hakimiyyəti ittiham eləməsin ki, bu sərhəddə qanunsuz çəkib gəlib bura, Amerika casusudur. Tapa bilmirdim adam. Yəni, sərhəd bombalanboş bir sərhəddir. Hələ Venezuela dünyanın ən demokratik ölkələrindən, hələ diktatura, avtoritar ölkələrindən biridir. Üzr istəyirəm, demokratik. Hələ ki, demokratik deyil. Olacaq amma, az qalıb. Azərbaycana baxanda elə demokratik ölkədir. Yox, Emil, həqiqətən. Yəni, sərhəd keçid məntəqəsini tapa bilmirdim. Dedilər ki, ay, filan kənddədir. Körpüdən sərhəd keçid məntəqəsi, əsl sərhəd keçid məntəqəsindən, nə bilim, 1 kilometr aralıda gedib sən onları tapmalısan, pasportu verməlisən ki, mən sərhəddi indi keçdim, mənim sərhəddimə peçat vurun, ştamp vurun.
Venezuela'da şüşələrdə patrul da eləyənlər bir dənə ordudur. Heç polisə mən normal polisə rast gəlmədim ki, heç bir adam deməyə ki, qardaş gəlmirsən bizim ölkəyə, nə bilim, bəlkə bir şirinlik verəsən, nə bilim, nə verəsən. Amma bizim polislə bağlı nələr, nə heç azərbaycanlılar da demir, bunu xaricilər də deyirlər. Yəni Bakı aeroportunda nələr baş verir, adam eşidəndə adam dəli olur. Yəni bir insan yəni özün nə qədər özünü belə alçaq vəziyyətdə salmalıdır ki, başqasından gedib başqasının halal qazandığı pula göz diksin. Yəni bir polis rəisi, nə bilim, bir polis belə uçaskov da, yəni Azərbaycanda sahə vəkili deyirlər, nə deyirlər? Sahə müvəkkili. Yəni bir gedib, nə bilim, insan özünü evini təmir etdirir, gedir ona deyir ki, 200 manat versən də nə evi təmir etməyə icazə verim. Nə axdı ki, kimsə bir biznes açır, gedirlər də nələr, şirinlik istəyirlər. Nə belə anormal şeylərdir. Yəni belə şeylər heç nə bilim, heç İraqda cadda da baş verməyib vaxtında, Səddamın vaxtında və yaxud da ki, indi Suriyada da baş vermir. Azərbaycanda baş verir. Yəni insan nə qədər özünü alçaq hiss eləməlidir ki, gedib başqalarından pul dilənsin. Yəni bu rəsmən dilənçilikdir də. Amerika polisinə baxırsan, adam nə bilim, yəni mənim dostlarımın çoxu, yəni Amerikada mən polisə qarşı olan biri deyiləm. Mənim dostlarım, mən bir evdə yaşadığım adam polis zabitidir. Polisdə çalışır. Yəni mənim dostlarım hamısı hərbidə, polisdə olan insanlardırlar və yaxud da ki, digər təhlükəsizlik qurumlarında olan insanlardırlar. Mən polisə qarşı olan insan deyiləm. Amma Azərbaycan polisi, yəni həqiqətən dünya polisləri adına belə bir ümumi polis düşüncəsi adına təhqirdir. Yəni insanları siyasi əqidəsinə görə həbs etmək. Əgər mən inandırım sizi, mənim dostuma kimsə gəlib desə ki, filan evdə Donald Trumpı, nə bilim, çıxıblar video ilə müraciət ediblər, Donald Trumpı söyüblər və yaxud da kimsə əyinə köynək geyilib, orada yazılıb ki, nə bilim, fuck Donald Trump, üzr istəyirəm hamıdan da. Yəni mənasında, yəni çoxları bilir nə deməkdir o. Tərcümə eləmirəm. Yəni belə bir gedin onu tutun, heç bir polis Amerikada bunu eləməz. Yəni bu söz azadlığı deyilən məfhum var. Yəni Azərbaycan polisinə heç 150 pul da vermirlər. Yəni hansı Azərbaycan polisi ildə 2 dəfə gedib belə deyək də, yəni söhbət adi polis, yəni söhbət, yəni təbii ki, o Daxili İşlər Nazirində işləyən, nə bilim, yalançı paqonlu böyük harınlanmış o, nə bilim, Vilayət Eyvazov səviyyəsində və yaxud Ramil Yusubov səviyyəsindəki o belə deyək də, o Cəlal Paşayev demişdən, toy generallarından, nə bilim, belə saxta adam məmurlardan getmir. Söhbət adi bir polis serjantı götürək də, yəni adi bir ərazidə işləyən polis serjantından. Hansı bir az öncəki polis serjantı öz ailəsini ildə 2 dəfə, nə bilim, xarici ölkələrə istirahətə apara bilər. Yəni Amerikada, yəni bilirsiniz, Əliyevlər olmasa, yəni Əliyevlər olmasa, normal Azərbaycanda hakimiyyət olsa, polisin də əmək haqqısı daha yaxşı olardı. Yəni polis də özünə günahlaya bilər. Heç kim də polisə çıxıb nə it deməz, təhqir eləməz, nə yaxud da başqa şey deməz. Polis də gedib kimisə qabağında alçalıb, nə bilim, limon satandan 10 manat dilənməz, mağazin işlədəndən 100 manat dilənməz, evini təmir eləyəndən 200 manat dilənməz. O da öz bilər ki, 2 həftədən bir normal maaşını alacaq və öz və insanlar da bunu görəndə hörmətlə, ehyamla yanaşacaqlar ki, bu adam dövlət qarşısında, xalq qarşısında xidmət eləyir. Sabah da nə bilim, çox erkən yaşlarında 45-50 yaşından keçib Amerikada çıxacaq təqaüdə gedəcək, oturacaq, nə bilim, necə ki Amerikan polislərinin çoxu gedirlər Floridada, təqaüdə çıxan gedirlər Florida yaşayırlar, golf oynayırlar. Bunlar da gedərlər, nə bilim, Xaçmazda, nə və yaxud da Qubada, normal bir yerdə yaşayarlar, golfza da oynayarlar da təqaüdə çıxandan sonra. Amma Azərbaycan yaman tərifləyir, bu gül kimi yaşayır, yəqin ki yatçıdır da. Kim tərifləyir? Tərifləyir, hakimiyyət tərifləyirsə demək yatçıdır, yat tərəfdarıdır. Bu bilmir ki, bəlkə də trolldur. Bu günlərin trolldur. Trolldursa yenə yatçıdır, yatçın trolldur. Bu gün bilmir ki, bu Hafiz Hüseynov Azərbaycanda bu gün ən aşağılanan insanlar yatçılardır. Bu günlərin kimi göndərirlər pambur yığmağa? Yatçıları. Bu gün iməcli yadından kimi çıxardırlar? Bordyoru kraskalamağa, ağacları əhəngləməyə, küçələri süpürtməyə, yapçıları. Seçkidə saxtakarlığı kimi göndərirlər? Yapçıları. Yəni o yapçı qadınları, evinizin xanımlarını, bünlərin yapçının belə çıxıb yapı tərifləməsi, hakimiyyəti tərifləməsinə heç haqqı yoxdur. Çünki bugün aşağılanan, adam yerinə qoyulmayan, şəxsən bünlərin yapçılara olan hörmətsizliyi mən heç vaxt evimdə saxladığım itlər eləməmişəm, Allahım olsun. Yəni bu günləri bunlar bu vəziyyətdədir. İş bitdi, get pambıq yığmağa. Pambıq maşın aşır, harda aşmışdı maşın? 11-12 nəfər də yaralanmışdı tibbi yardım işçiləri. Həmin yapçılarsız da gəlib burada bu günlərin İlham Əliyevi tərifləməyən nə
adı var, onu mən bilə bilmirəm. Yəni ən aşağı insanlar bilməm yapın üzvləri də Azərbaycandadır. Hər şeydə istifadə olunan. Hər şeydə. Bir də bəy, düzdür, müəllimlər hə dərslikləri keçirlər elirlər, ancaq hər şey evdən başlamalıdır. Evin içindən. Yəni millətçilikdə, demokratiyada məsələn belə bir şey olmuş, yəni baləz övladın başına gələn, yəni ailəmizin başına gələn bir şey deyil. Demək məktəbdən evə ev tapşırığı verdilər. Sənin ümummilli liderin kimdir? Mən xəbərim yoxdur. Girdim evə, bir iki dən sual verib dedim, nə olub? Dedi belə tapşırıq verilir. Məmməd Əmir Rəsulzadə dedən yazır burada. Neçənci ildə Azərbaycan demokratik ölkə quruldu, bayraq nə vaxt nə aparıb bu tapşırığı verib müəlliməyə. Təsəvvür et sinifdə hamının tapşırığı qəbul olundu, qiymət yazıldı. Ancaq bizim uşağın tapşırığı A4 vərəq qayıtdı evə. Niyə? Çünki hər kəs Heydər Əliyev də yazmışdı, bizimki Məmməd Əmir Rəsulzadədə. Demək ki, evdə verilən tərbiyə yanlışdır. İlk öncə evdən başlamaq lazımdır. Əgər bu evdə ata, ana bu tərbiyəni verirsə, övlad da böyüyüb ata-anasına oxşayacaq. Bunun başqa nə variantı var? Evdə ata-ana, çöldə müəllimə. Bu uşaq oldu psix. Sabahlarında 25-30 yaş olanda deyəcək, gələcək Avropaya ki, mən mühacirəm. Çünki dolana bilməyəcəkdir, ailəsinin müəlliməsinin qurduğu ölkədir. Nə tər ki, indi baş verir bunlar. Yəni, belə insanlar gəlirlər, burada tərifləyirlər hakimiyyəti. Sanki yap gələndən sonra xalqın əli ayağı yağa bala batırdı. Yo, Azərbaycanın 90-cı illərlə müqayisə etmək ümumiyyətlə belə xüsusi həyasızlıq və sırtıqlıq tələb eləyir. Biz, yəni, 90-cı illərdə Azərbaycan, yəni, 90-cı ümumiyyətlə baxsınlar da, yəni baxsınlar Pribaltika ölkələri. Yəni Pribaltika ölkələrində kimlərsə durub, hansısa bir siyasi lider durub 90-cı illərlə Latviya, Litva və yaxud nə Estoniyanı müqayisə edir. Heç Ukraynada 90-cı illərlə müqayisə eləmirlər. Yəni Ukraynada nə Yanukovic 90-cı illərlə müqayisə edib, nə heç ondan qabaq Kuçma, nə bilim, heç Poroshenko özü, nə Kompetsatan, heç özü 90-cı illərlə müqayisə eləmir. Yəni bu keçmişlə müqayisə etmək, nə bilim, Azərbaycanı aparıb Zimbabve ilə, Mozambik ilə, nə bilim, Suriya ilə müqayisə etmək ancaq bu səviyyəsindən ağlına gəlir ki, yəni, bu 90-cı illər xalq cəbhəsi cəmi bir il, heç bir ildən az hakimiyyətdə olub. O dövrdə də Azərbaycan nə bütün cəbhə boyu, qərb cəbhəsi boyu Ermənistanla 20 miqyaslı, Rusiya ilə Ermənistanla 20 miqyaslı müharibədə idi. Azərbaycanın büdcəsi yox idi, yəni Sovetlər təzə dağılmışdı. Neftin qiymətini o vaxtına müqayisə, heç azından normal neft ixracatı yox idi. Çünki tər ki, Sovetlərə bağlı, yəni Sovetlər dağılmışdı, bütün o infrastrukturları yenidən qurmaq lazım idi. Bunlar yəni, bu qədər savadsızdılar, yəni bu qədər tupoydular ki, yəni bu elementar şeyləri anlaya bilmirlər. Bir aparsınlar neftin, bu Putin, bu 90-cı illərlə müqayisəni bir bizimkiləri eləyirlər, bir də Putin, Rusiyadakı Putin hakimiyyəti eləyir də. Onun da cavabı Nemtsov vaxtında yaxşı vermişdi. Bunlar Putin də o 90-cı illərdəki Yeltsin hakimiyyətinə liberallar adlandırırlar, lağa qoyurlar ki, liberallar hakimiyyətdə olanda. Liberallar o liberallar hakimiyyətdə olanda, yəni onlar hələ daha çox hakimiyyətdə oldular. Nəinki bu yazıq xalq cəbhəsi hakimiyyəti. Yazıq xalq cəbhəsi hakim nə yatdı ki, nə də yuxu görsün ki, həmin bir il hakimiyyətdə oldular. Onlar heç bilmədilər. Sürətlə müharibə aparsınlar, nə bilim, daxildəki o Arif Rahimzadə, nə bilim, bu başqa yüzlərlə rus pərəs satqınlarla mübarizə aparsınlar, yoxsa qərb cəbhəsində ermənilərlə vuruşsunlar. Azərbaycanda nə bilim, bütün nə qədər satqınlar vardı. Ən böyük xalq cəbhəsi hakimiyyəti ən böyük səhv oldu ki, o KGB arxivləri açılmadı. Onda Heydər Əliyevin də kimliyi xalqa aydın olardı. Bu adamın gördüyü işlər də xalqa aydın olardı. Artur Rəsulzadənin də kimliyi xalqa aydın olardı. Ramiz Mehdiyevin də kimliyi və başqalarının da hamının bu KGB arxivləri açılmalıdır ki, yəni Azərbaycan xalqı hər kəsin kim olduğunu bilsin, bilsin ki, kimlər Azərbaycan xalqına xidmət edib, kimlər Rusiyaya xidmət edib. Bu gün təəssüf ki, Azərbaycan Əliyev hakimiyyətində olanların 90% Rusiyanın agentləridir. Yəni pulsuz heç, yəni pul bunlar heç bəlkə də Rusiyadan pul da vermirlər. Hərdən çağırırlar, nə bilim, o nə bilim, o sahibi itini belə çağırır, yanına sonra başını biraz sığallayır, ağzına bir dənə də sümük verir. Bax həmin şey, bir dənə çağırırlar, yəni bir dənə də medaldan zaddan taxırlar sinələrinə, sonra deyirlər göndərirlər təzədən üstümüzə. Yəni həmin söhbətdir də, yəni həmin eyni məsələdir də. Yəni 90-cı illərdə neftin qiymətini, barelin qiymətinə baxın. İndilərdə neft hələ hazırda yəni bu qədər sanksiyalardan, nə bilim, belə deyək, alternativ enerji vasitələrinin belə deyək, istifadə olunmasından sonra hələ neftin qiyməti indi 90-cı illərdəki neftin qiymətindən 2-3 dəfə çoxdur. Bəs bunları niyə demirsiniz? Bu neftin qiyməti bir ara 120 barelə 120 dollar idi. Yəni hara getdi bu pullar?
Bunları hesabat istəyin də. Yəni hesabat istəyin. Əliyevlər 25 ildə hakimiyyətdədir. 1 il cəhpə hakimiyyətdə olub, elə bunlar elə deyirlər 1 il cəhpə olanda nə oldu, nə oldu? Bəs 25 il Əliyevlər hakimiyyətdə olub. Bunlar nə eləyiblər? Heydər Əliyev nə eləyib? İlham Əliyev nə eləyib? Müsavat hakimiyyətindən görünür ki, o 1 ildə nə günə qoyublarsa Azərbaycanı, İlham Əliyevlə atası 25 ildə düzəldə bilmirlər. Da əlaçsızlıqdan deyə bilmirlər. Tam mən onu düzəldim. Yəni bəy, bu arxiv açılsa deyəndə, yəni mən 69-cu ildə doğulmamışam. Ancaq bilirəm ki, 69-da hardasa nəsə olub. Yəni 69-cu ildə Azərbaycanda ilk Novruz bayramı şənliyi, yəni elə vaxtına düşür, 2 gündən sonra bayramdır. Novruz bayramı şənliyi dövlət rəsmi qaydada keçiriləndə 70-ci ildə, yəni 69-un ikinci yarısında Heydər Əliyev gəldi Azərbaycana, 70-ci ildə Novruz bayramını qadağan etdi Azərbaycanda. Yəni bunun üçün arxivin açılmasının nə aidiyyəti var bura? Gəldi 93-cü ildə hakimiyyətdə 3-4 aya 7 dənə rayon verdi. Bunun üçün arxiv açmağa ehtiyac deyil. Bu göz qabağında olan şey, busa gözümüzün qabağında. Yəni burada nə arxiv açmaq? Bugünlərim görürük ki, Azərbaycanda heç bir zavod fabrik işləmir. İnsanlar pula görə dünyanın dörd bir tərəfinə gedir. Dörd bir tərəfinə qaçır, bankçılardan qaçırlar. İşsizlikdən, haqsızlıqdan qaçırlar. Bunun nə arxivin açılması? Arxiv açılsaydı 25 il bundan qabağa kim biləcəkdi? Ancaq son 25 ilki göz qabağında. Görünür ki, bunlar millətə nə tufan tuturlar. Bunlar yani Azərbaycan xalqı ilə Emil düşmənçilik aparırlar. Düşmənçiliyin boynuzu olmur ki, yəni bunlar açıq aydın düşmənçilikdir də. Amma mən Facebook-u Emil, yəni mən sadəcə yəni o adamları tanımasam da hörmət edirəm. Ona görə screenshot eləyib vurmaq istəmirəm. Facebook-a yəni nə qədər adam mənə yəni hər gün ya pul borcu üçün yazır. Yəni elə sən necə təsirli status mesajlar yazırlar. Adam yəni mən özümə xəcalət çəkirəm ki, yəni bəlkə də mənim bu qədər pulum yoxdur, mən bunların hamısına yardım edim. Sonra düşünürəm ki, yəni nə qədər çox pula Bill Gates də olsam, yəni bütün bu insanlara yardım etmək, yəni çünki bu insanların dövləti var da. Yəni bu Azərbaycan insanı dilənçi filan deyil ki, onlara gətirib hamısına pul verəsən. Azərbaycan insanı çox cəsarətli insandır. Bunu hər dəfə deyirəm. Necə ola bilər ki, rus dilini normal bilməyən bir adam nar aparıb Rusiyada satır, normal özünə orada dolanışıq qura bilir, amma öz ölkəsində, öz böyüyüb başa çatdığı ölkədə bu dolanışığı özünə qura bilmir. Öz doğma dilində. Necə ola bilər ki, məsəl üçün sən Avropanın özündə minlərlə azərbaycanlı var. Onlar çox heç məsələn Almaniyada neçə Fransada toya getmişdi. Çox heç fransız dilində danışa bilmirdi. Yəni neçə illərdir Fransada idilər. Yaşayırlar Salyandan, nəm oradan, burdan, Azərbaycanın digər bölgələrindən. Danışa bilmirlər, amma orada baxırsan normal kostyumları, əyinlərini baxsan normal geyimləri, maşınları, avtomobilləri. Yəni bunlar hətta o ölkənin xaricində danışa bilməyə. Yəni o ölkənin vətəndaşı olmaya. Yəni bəlkə də ikinci sort biri kənardan gələn biri kimi. Yəni demokratik ölkələrdə insanlara ikinci sort kimi yanaşmırlar. Hələ bu belə deyək də, bu iradı, Siyavuş Novruz səviyyəsində olan iradı qəbul edək, lap belə yanaşaq. Normal özlərinə yaşayış qura bilirlərsə, bəs bu yaşayışı niyə öz ölkələrində qura bilmirlər? Sual budur. Yəni, Azərbaycan insanı cəsarətsiz insan deyil axı. Yəni, Azərbaycan insanı, yəni, nə bilim, yəni biz ruslardan da qat-qat cəsarətliyik. Yəni, bizim ruslardan da qat-qat böyük potensialımız var. Gürcülərin özündən də... Ehtiyac yoxdur. Gedib Rusiyada illərlə qalıb pul qazanmışıq. Gedib Türkiyədə illərlə qalıb pul qazanmışıq. Gəlib İsveçdə, gəldiyimdən bir neçə ay sonra, ümumiyyətlə mən devlətin verdiyi sosialdan imtina etmişəm. Mən pul qazanıram, ancaq doğulub böyüdüyüm, əziyyətini çəkdiyim bir Mingəçevir şəhərdə mən pul qazana bilmirəm. Qazandıqda da əlimdən alınır hər şey, sıxışdırılır. Nəyə görə? Bax, budur, bax. Ancaq bir şey də var ki, bura təhmən gəlməmişəm. Məsələn, minlərlə insan gəlib. Niyə danışmırlar? Niyə susurlar? Əksinə, susmaq, bir tərəfdən susmağa mən artıq yaxşı baxıram. Niyə? Çünki susanları bir səkin susur. Hətta tərifləyənlər var. Bu hakimiyyəti tərifləyənlər, onu dəstəkləyənlər var. Qardaş, sən də qaçıb gəlmişsən da Azərbaycanla. Kimisi hakimiyyətdən qaçıb gəlib, kimisi işsizlikdən qaçıb gəlib, borçdan qaçıb gəlib, hər bir dərdi var. Ancaq Azərbaycanın hakimiyyətin qurduğu bu ədalətsizlikdən gəlmişsən da bura. Nəyə görə tərifləyirsən? Ancaq burada gəlib işləyir, Azərbaycana qayıtmaq istəmir. Azərbaycanda iş yox. Nəyə görə işləyə bilmir Azərbaycanda? Sən danışmaqla 25 il vaxt lazımdır buna, danışaq bəlkə bitə. Yəni, hər gün bir
oyun çıxardılar xalqın başına. Hər gün, hər gün. İndi bir-iki gündür Real açılıb, Realla xalqı təqdir edirlər. Ağzına gələni deyir bu Mir Şahin. Yəni özü başqasına tutduğu sözü hansı ki, hamısı özünə aiddir birbaşa. Başqasına etdiyi təqdirlər hamısı birbaşa özünə və ailəsinə aiddir. Özünə, ona o şəraiti quran insanlara aiddir bütün təqdirlərin hamısı. Kim ki ona o efiri yaradır, ona ömürlü icazə verir Real TV-yə, kim ki ona danışmağa şərait yaradır, hamısı o insandan birbaşa özünə aiddir o təqdirlər. Elə bax, özləri təqdir edirlər deyə bu günlərində buradan mühacirlər onları təqdir edir. Bəli, bu beləcən də davam edəcək. Nə qədər ki bunlar normal mübarizə aparırlar, nə qədər ki bunlar xalqa qarşı düşmançılıq edirlər, bunlar özlərinin ailəsindən başqa heç kim düşünmürlər. Bu hər zamanda belə olacaq, bu bundan artıq da olacaq. Yəni, hər kəsin, çoxlarının başına gələn bizim də başımıza gəlir. Düzdür, mən biraz belə canlı yayınlara çıxmağı sevmirəm, biraz fobiyam var, utanab eləyənəm yəni. Yəni, bizim də ailəmizin başına açılmayan oyun qalmıyor. Ancaq mən söyüş söyməmişdim, mənim ailəmin niyə tutursun? Bugünlərim söyüş, mən bugünkü gün hakimiyyətin dediyi sözlərin qarşılığında, mühazirlərin dediyi şərəfsiz sözlə mən söyüş gün baxmam. Bunlar nələr demirlər insanlara? Mir Şahin bugün nələr demədi mühazir insanlara? Hansı ki bir şərəfsiz sözü onun dediyi sözlər qabağında yağ bal kimidir demək olar. Mir Şahin yaxşılardı ki o sözü, Cəlal Paşayev. Cəlal Əliyev daha doğrusu. Sağ olanda gedib Cəlal Əliyevə deyərdi o sözü. Yaxşı ki, ya o sözlərdə belə deyək, onda da ANS də açıq idi. Yəni Mir Şahinin də sözü var idi, informasiya, yəni çıxışı var idi. Çıxıb onda danışardı, amma çıxıb onda nənəsə danışmadı. İndi xaricdə oturanlara nəmhədə qorxu gəlir, nə bilim, səfirliklərinə şikayət eləyəcək, nə eləyəcək. Biz bunlar o qədər səviyyəsizdirlər. Bunlar düşünürlər ki, durub indi Almaniya səfirinə bir dənə şikayət edəcək ki, sizin ölkədə bir dənə filan kəs var. Bizim hakimiyyəti söylür və yaxud da ki Hollandiya, nəm Hollandiya səfirinə şikayət eləyəcəklər, Fransa səfirinə şikayət edəcəklər. Bunlar Amerika heç nə eləyə bilməzlər ümumiyyətlər. Yəni bunlar özləri Amerikadan pul satıb, grant, nə bilim, pul, kredit diləndən adamlardırlar. Putin heç əmirləri Amerikanın qabağında iki qat əyilir, o ki qalsın Əliyevlər olsun. Mən ona görə ki, Amerikanın adını bu kontekstdə ümumiyyətlə çəkmirəm. O verdikləri notada təbii ki, indi bəzi danışırlar, o da seçkiləri sadəcə Amerikanın və dəstəyin qazana bilmirlər. Ona görə bu Qarabağın qondarma Qarabağ. İnandırım sən bəlkə bu qondarma Qarabağ Respublikasının prezidentinin Amerika səfəri də təsadüf deyil. Çünki bunlar ermənilərlə o qədər belə dost qardaşdılar ki, yəni Əliyev hakimiyyətinə söhbət gedir. Bəlkə elə onu Bako Sakyandan da İlham Əliyev xahiş edib ki, bu mövzunu da açsın ortaya, yəni Amerikanın belə də nüfuzunu Azərbaycanda azaltmaq üçün, yəni anti-Amerikan belə kontekstində. Çünki bu avtoritar ölkələrə xarici düşmən amili su hava qədər əhəmiyyətlidir. Ona görə yəni bundan istifadə etmək üçün. Yəni mən heç yəni siz təəccüblənmərəm əgər bu fakt özünü doğrulsa ki, bu səfər elə Azərbaycan hakimiyyətinin sifarişi ilə planlaşdırılıb. Azərbaycan hakimiyyətinin belə deyək də dəstəyi ilə planlaşdırılıb. Çünki yəni bunların Əliyev hakimiyyətinin ermənilərlə yaxın təmasları heç çoxlarına sir deyil. Bir adamlar ki aparıb erməni kilsələrinə qaz verirlər pulsuz. Nə Ermənistana Heydər Əliyev hakimiyyəti dövründə nə qədər neft qaz gedirdi. Yəni bunlar ki, çoxları bilir. Azərbaycana gəlir. Nə erməniləri gülçəklə qarşılayırlar. Mənə viza vermirlər. Ay kişi, mənə viza vermirlər ki, mən gəlim Azərbaycana, bir həftə də olsun Azərbaycanda qalım. Sonra da utanmaz danışırlar. İndi bu sabah gedib Amerikaya, tutandılab, Amerika səfirini çağırdıracaq, deyəcək ki, orada siz orada bir Səid Nuri var, o bizim dövlət əleyhinə danışır. İndi Amerika səfiri durub deyəcək ki, birincisi bizim ölkədə söz azadlığı var, demokratiya var. Kim nə istəyir danışır, heç biz öz prezidentimizi söyənləri, nə bilim, təhqir eləyənləri, Trump haqqında bu gün Amerikada deyilməyən söz yoxdur. Yəni, nə bilim, elə sözlər deyirlər ki, adam dəli olur. Amma heç kim onlara, həmən adamlara bir söz demir. Bir də ki, deyəcəklər ki, adama viza vermirsiniz, öz ölkəsində buraxmırsınız. Hələ utanmaz-utanmaz da gəlib bizi çağırıb, bizdə nəsə tələb edirsiniz. Yəni, bunlar o cəsarətli adamlar deyirlər. Bunların Amerika dövlətində nəsə demək cəsarəti olsaydı, bunlar başqa əməllərindən eləyərdilər. Bugün, belə deyək də, öz məhdallarını, öz yaltaqlarını iki gündən bir Amerika göndərib kredit dilənməzdilər, yalvarmazdılar ki, 11 aprel seçkilərinin legitimliyi tanınsın. Bugün İlham Əliyevi ən çox narahat eləyən məsələlərdən biri məhz bu 11 aprelə təyin etdiyiz seçkilərin legitimliyini tanınmasıdır.
Yəni elə biz İlham Əliyevi narahat eləmir bu. İlham Əliyev yəni Putin səviyyəsində bir diktator deyil. İlham Əliyev qərbdən tam asılı olan bir diktatordur. Yəni həm istər Rusiyadan olsun, həm istər qərbdə olsun, onun bu gün pullarının böyük əksəriyyəti Azərbaycanın büdcəsindən oğurlanan pulların böyük hissəsi qərb banklarında saxlanılır. Qərb investisiyalar bölgələrindəki investisiyalar şəraitində saxlanılır. Bu gün Azərbaycanın büdcəsi bərbad gündədir. Azərbaycanın kreditlərə ehtiyacı var. Bu gün artıq neft gəlirlərindən gələn gəlirlər Azərbaycan büdcəsini belə talan olunmuş büdcəni saxlamağa yetmir. Və bu kreditləri almaq üçün istər Beynəlxalq Valyuta Fondundan olsun, istər nə Avropa Yenidən Qurma və İnkişaf Bankından olsun, digər banklardan olsun, bu kreditləri qurmaq üçün legitim hakimiyyət olmalıdır. Onların da öz tələbləri var. Heç kim elə belə kimə gəldi kredit vermir. O kredit verənlərin də öz tələbləri olacaq. Yəni İlham Əliyev də bunları nəzərə alır. Doğrudur, bəli. Əşə qaldı bu Real TV. Real TV-də baş qoşmaq lazım deyildi. Yəni o hər Azərbaycan xalqı kimin kim olduğunu bilir. Qo nə qədər Mirşahin orada özü üçün danışsın. Çünki Mirşahin üstündə böyük bir damğa var. O adamın üstündə böyük, o adama damğasını, o necə ki, o belə deyək də heyvan saxlayanlar o Amerikada heyvanlara damğa vururlar ki, yəni bilsinlər də bunlar kimin heyvanıdır, çünki qarışıq düşməsinlər. Mirşahinə də o damğanı Cəlal Əliyev vurub. Azərbaycan Milli Məclisində. Mirşahin yaşlılardı ki. Bir bölünürdü. Biz Mirşahini müdafiə edirdik ki, yəni həm Milli Məclisdə bu cür söz danışılmaz, həm insanı təhqir olunmaz. Ancaq bu günlər nə olur? Mirşahin onu təhqir edən bir ailəni, sülaləni müdafiə edir. Onu müdafiə edən insanları da bu gün təhqir edir. Biz bir zəndə demokratik düşərgə Emil, vaxtında çoxları müdafiə eləmişik, yəni eləyib, hətta Eynullah Fətullayevi, Rauf Arif oğlunu, biz onları ona görə müdafiə eləməmişik ki, onlar Eynullah Fətullayev idi və yaxud da Rauf Arif oğlu idi və yaxud da Mirşahin idi. Biz onları söz azadlığını, müdafiəsi kimi kontekstində müdafiə eləmişik. Biz onları demokratik mübarizənin prinsipləri əsasında müdafiə eləmişik. Yəni, onları kimliyinə görə müdafiə etməmişik. Tez-tez bu ittihamlar səsləndirilə gəlib gördük, filan kəsi vaxtında müdafiə eləyirdiniz. İndi o adamlar gəliblər hakimiyyətin belə deyək də təbliğat ruporuna çeviriblər. Yəni, söhbət Rafdan gedir, söhbət Eynulladan gedir. Söhbət digər propagandonlardan gedir. Şükürlər olsun nə qədərdir. Əliyevlər nə qədər adamın ya sındırıb alıblar, ya pulla alıblar. İndi hamı bizim kimi dözümlü, nə bilim, cəsarətli ola bilməz ki, hər kəsin bir limiti var da. Kimsə pulun qarşısında əyilir, kimsə müəyyən təzyiqlərə dözmür, əyilir. Yəni bütün bunlara görə məyus olmağa dəyməz. Yəni bu belə adam, yəni Amerika ordusunda da, yəni hətta dünyanın bir nömrəli ordusu, yəni peşəkar hazırlığına görə ən qüdrətli ordusu Amerika ordusunda da belə uğursuzlar olub. Necə ki, bu yaxınlarda elə, yəni çox uzaq keçmişə baxmayalım, mən Vietnam müharibəsindən nümunələri gətirmək istəmirəm. Bu İran Amerikan bir neçə hərbi katerini saxlamışdı, orada bəzi əsgərlər, yəni mən onları qınıyıram, bəli, onlar ağlamamalıydılar. Ağlamışdılar, nə həm kövrəlmişdilər, nə isə olmuşdular, bu hələ neçə illik hazırlığı görmüş Amerika əsgəridir. Yəni, hər kəsin bir limiti var da, bir cəsarət limiti var, bir dözümlülük limiti var. Buna görə, yəni belə nümunələrə görə, nə bilim, Mirşahin nümunəsinə görə, Eynullah nümunəsinə görə, nə bilim, belə digər bizim vaxtilə bizim sıramızda olub, bizdən də daha sərt Əliyevləri söyüb, sonra Əliyevlərin tərəfinə keçən adamlara görə belə nümunələr məyus olmağa dəyməz. Bu cür adamlar hər yerdə olub. Sadəcə biz bu adamlara baxıb, yəni bu şəraitə baxıb burdan ibrət dərsi götürməliyik. Burdan biz öz mübarizə metodlarımızı cizmalıyıq və mübarizə prinsipal olmalıdır, davamlı olmalıdır. Fərqi yoxdur harda olur. İstəyir stadionda olsun, bugün Bakıda məhsul stadionunda, istəyir nə bilim Lənkəranda olsun, Lerikdə olsun, nə bilim Fərdi olsun, insanlar sosial problemlərin çıxıb tələb etsinlər, istəyir Almaniyada, Berlində Azərbaycan səfirliyi qarşısında olsun, istəyir Vaşinqtonda Azərbaycan səfirliyi. Azərbaycan deməzdim, onlar Əliyevlərin səfirlikləridir. Onlar, bu bir səfirliklərdir ki, öz ölkələrini təbliğat etmək əvəzində birbaşa Əliyevləri təbliğat edirlər. Nə bilim, Heydər Əliyevə ad gün keçirdirlər. Nə bilim, müğənniləri gətirib rəqs oynatdırırlar Amerikalı kongresmenlərin, senatorların qarşısında. Sonra da bizə deyirlər ki, siz Amerika pərəssiz, nə bilim, nə siz satmısınız, neynəmsiniz. Bizə, valla, Amerika hakimiyyətinin, yəni, bizlərə ehtiyacı yoxdur. Onlar da gözəl başa düşürlər ki, Əliyevlərdən yaxşı öz ölkəsinin milli maraqlarını satan Azərbaycanda ikinci bir hakimiyyət olmayacaq. Yəni, bu Əliyev hakimiyyəti Azərbaycanın milli maraqlarını istənilən adama satmağa hazırdılar.
İstər Rusiya olsun, nə bilim istər Ermənistan olsun, istər İran olsun, istər İsrail olsun, istər Amerika olsun. Hamıya satarlar Azərbaycanın milli maraqlarını. Tək ki bunlar hakimiyyətdə qalsınlar. Ona görə bunların başqalarına heç ehtiyacı yoxdur. Çünki Amerika bilmir kim kimdir və yaxud Rusiya bilmir. Rusiya onu da bilir. Yəni Rusiyanın adamlarıdırlar bu adamlar. Yəni məsələ burasındadır. Ona görə də biz mübarizəmizi prinsipial aparmalıyıq. Mübarizə prinsipial olmalıdır. Burada yəni biz indiki durumda deyilik ki, biz mübarizə apara-apara parçalayaq qüvvələri. Məsələn, yəni bir şey də mən xaricdə yaşayan dostlarımızı bir neçə qınaqlarım var. Yəni bir neçə istəyirəm onlar da yəni mənim qınaqlarımı yəni səmimi qarşılasınlar. Baxıram məsələn ki, xaricdə tədbirlər keçirdilər. Yəni bu Novruz belədir də bayramı tədbirlər. Yəni dəstəkləyirəm. Yəni bizim milli adət-ənənələr yaşanmalıdır. Bu xaricdə doğulan yeni nəsil azərbaycanlılar yəni öz milli adət-ənənələrini bilməlidirlər. Məsələn ki, mənim qonşuluğumda Litvalılar var. Onların uşaqlarının çoxu heç Litva dilində danışa bilmirlər. Yəni onların valideynləri istəyi ilə onlar istəmirlər ki, öz uşaqlarını həm bir litvalı kimi böyüsünlər, istəyirlər ki, amerikanlı kimi böyüsünlər. Amma mən bunu dəstəkləmirəm. Yəni mən bunu sevirəm ki, yəni öz yəni insan öz keçmişini, yəni öz hardan gəldiyini, yəni italyanlara baxırsa məsəl üçün babaları Siciliyadan gəlib indiyə qədər özlərini Siciliya kökənli hesab edirlər. Yəni o sardan italyanları məsəl Amerikadakı italyanları, Chicago'dakı o kökənli italyanları mən çox təqdir edirəm. Adamlar ünsiyyətdə olursan, adam İtaliya üzün görmürüm, amma İtaliya haqqında sənə o qədər şeylər danışsın ki. Mən istəyirəm ki, yəni, bu da yaxşıdır. Bu tədbirlərin keçməsi yaxşıdır ki, yəni Amerikada doğulan yeni nəsil azərbaycanlılar öz keçmişlərini, öz tarixlərini, öz tarixi adət-ənənələrini bilsinlər. Amma mən sadəcə təəssüf edirəm ki, bu cür tədbirlərdə, nə bilim, axı, yəni Amerikadakıların çoxunda imkanları azərbaycanlılara qat-qat yaxşıdır. Bu tədbirlərdə bir iyanə kampaniya, yəni yığılışıb, məsəl üçün, artıq bu 100 adam, 100, nə bilim, bir 10 ailə, 20 ailə, 30 ailə yığılışıb, yəni bir tədbir eləyir, artıq bunlar ortaya Yəni, nə bilim, bir şey qoyublar da, yəni bir yığışıblar, bayram eləyirlər, süfrə açıblar, nə bilim, bir yığışsınlar orada da, hərəsi ilə bir 20 dollardan, 30 dollardan, böyük pul deyil ki, onların heç tədbirə gəlmək benzin, belə deyək də, pulu deyil və yaxud da ki, nə bilim, bir, böyük, nə puldur ki, yəni Amerika standartları üçün, bir iyanə kampaniyasını desinlər ki, bəli, bu da Amerikada və yaxud da həm Avropanın digər ölkəsində Novruz bayramına yığışmış, yəni ad da lazımdır öyle, konkret, filan kəs bu qədər verdi, filan kəs. Amerikada yaşayan azərbaycanlılar adından Azərbaycanlı siyasi məhbuslara Novruz sovqatı üçün... Amerikada bəy, nəinki Amerikada, Avropanın istənilən ölkəsində də heç 10-20 euro bir pul deyil. Bunu hamımız yaxşı bilirik. Yəni, bəy, bu barədə, yəni, mən 3 ildə artıq İsveçdəyəm. Yəni, bu siyasi məhbusların ailələrinə köməkliyə görə mən də ki, 200 nəfərə ağız açmışam. Yəni, İnsanlar bilirsiniz nətərdir. Özə çoxsu da elə bir insanlara ağız açmışam ki, onlar məhz o siyasi məhbusların haqqına girib gəlib burada siyasi oturum alıblar. Hansı ki, heç bir siyasətlə əlaqələri yoxdur. Və bunlara bu cürdə başa salmışam ki, haqqına girdiyiniz insanlara heç olmasa yardım edin. Hansı ki, o insanlara görə bu günləri işləyirsən, illərlə çörək qazanmışsan, Heç ömrü boyu miting görməyən, meydan görməyən, siyasi status yazmayan insanlar ömrü boyu. Ancaq kimə deyirsən? Kimə? Heç kim. Yox, demək yenə lazımdır. Bilirsən, Emil, belə şeylərə görə məyus olmağa dəyməz istəmirəm. Bizi izləyən dostlar da məyus olsunlar. Yəni, təbii ki, yəni, belə adamlar həmişə olub. Amma yəni, bəlkə də kiminsə ağlına gəlməyib bu. Ona görə mən təklif verirəm ki, bu niyə Novruz bayramı bu tədbirlərinə yığışanda və yaxud da başqa digər bayramların tədbirlərinə yığışanda, nə bilim, qabaqda müstəqilliyimizin 100 illiyi gəlir, yəni Cümhuriyyət Xalq Cümhuriyyətinin qurulmasının 100 illiyi gəlir. O 100 illiyə yığış, onunla bağlı da o qədər tədbirlər olacaq, pafoslu, yəni səmimi tədbirlər. Ora yığışanda yəni adamlar desinlər ki, gəlin biraz da pul yığaq, göndərək Azərbaycanda 150-dən çox siyasi məhbus ailəsi var. Bugün siyasi məhbusların çoxu Novruz bayramını ailələrindən yəni uzaqda, yəni həbsxanalarda qeyd edirlər. Bəlkə onlara, bəlkə çox ailə, çoxlarının ailələrinin imkanı yoxdur onlara Novruz pay aparmağa. Gəlin onlara yığışaq, onların ailələrinə kömək eləyək. Bax, onlar bizə görə həbsdədirlər. Yəni onlar da ona görə həbsdədirlər ki, Fuad Qəhrəmanlı olduğu üçün həbsdədir ki, Fuad Qəhrəmanlı ona görə həbsdədir ki, o Azərbaycanda demokratiyanın olmasını istəyirdi.
Fuad qəhrəmanı ilə mən 3 gün Amerika, o adam gəldi Amerika 3 gün Vaşinqtonda oldu. Mən 3 gün onunla Vaşinqtonda olduq. Yəni bizim imkanımız da məhdud idi. Bir otaqda qalırdıq, bir otaqda yəni yatır. Mən o adamla yəni 24 saat 3 gün ərzində yanında oldum və bütün görüşlərdə də o adamın sözünün başında da Azərbaycan idi, sözünün kəlməsinin sonunda da Azərbaycan idi, demokratiya idi, insan haqqları idi və yaxud da ki digər dostlarımız. İndi bayramla qiyas da oturardılar, nə bilim indi partilərdə əylənərdilər. Novruz bayramı qeyd eləyərdilər, amma onlar da bu şuurlu şəkildə bu seçimi etdilər, getdilər, diktatorun heykəlinə yazdılar qul bayramına son və nə görə də 10 il hərəsi həbsdədilər. Və yaxud da İlkin Rüstəmzadə və yaxud da Fuad Əhmədli və nə qədər, yəni də Talib Bağırzadənin özü, Talib Bağırzadənin özü çıxıb desəydi ki, bəli, nə bilim, mən İlham Əliyevə beyyət eləyirəm, Talib Bağırzadə indi heç də Allah şükür Paşazadədən az səviyyəli belə dini xadim deyil. Ay sağ ol. Bəlkə də gələcəyin Allah şükür olardı. Allah şükürün bir ayağı burada, bir ayağı orada. Yəni məsələ burasındadır. Yəni etiraf eləmək lazımdır. Yəni bu insanları tanıtmaq lazım. Fərqi yoxdur. Yəni kimsə sünni ola bilər, kimsə şiə ola bilər, kimisə ondan xoşu gəlməyə bilər, kimsə cəhpəçi ola bilər, kimsə müsavatçı ola bilər. Biz hamımız eyni aqidə uğrunda mübarizə aparıqsa, burada bir John McCain-in bir yaxşı sözü vardı. O dedi ki, biz unutmamalıyıq ki, biz respublikaçı və yaxud demokrat olmağımızdan öncə biz hamımız Amerikalıyıq. Yəni, mən də onu demək istəyirəm. Mən Əliyevləri qoyuram kənara, onlar Azərbaycanlı deyirlər. Mən Əliyev hakimiyyətində olan normal, yəni söhbət yəni xırda məmurlardan getmir. Haradasa yəni öz savadına orada işə girmiş, yəni xırda klerklərdən, xırda nə bilim papka daşıyan məmurlardan getmir. Yəni orada savadlı kadrlardan getmir. Söhbət Əliyev eşalonunun yuxarı səviyyəsində təmsil olunan nazirlərdən, nazir müavinlərindən, prezident aparatından, Əli Həsənov kimi. Mən Əli Həsənovu necə Azərbaycanlı deyim? O adamla o adam siz normal bir Azərbaycanlı, normal bir ölkə xalqını düşünən insan vəzifədə bu qədər oturmaz. Oturmaz, vallahi oturmaz. Yəni dünyanın heç bir, yəni ermənilərə baxın. Ermənistanda artıq parlament respublikası keçir. Biz amma eyni adamlarla Əliyev, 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 yəni nə qədər olar bu Əliyevlər? Azərbaycanda başqa adamlar yoxdur. Məsələn, bu boyda yəni 10 milyonluq xalqın içində başqa bu ölkən. Məsələn, o kimlərsə də deyir ha ki, bunlardan yaxşı kim var? Kim gələcək? Onlar bilin, o adamlar Azərbaycan xalqının bir nömrəli düşmənidir. Ermənidən də qat düşmənidirlər onlar. Yəni bir insan ki, əgər öz xalqına başqa birini prezident görmürsə, rəva bilmirsə, o adam necə öz xalqını sevə bilər? Sən öz xalqın haqqında nə qədər pis fikirdə olmalısan ki, sən deyəsən ki, başqa kim gələcək? Necə yəni kim gələcək? Bu 10 milyonun içində 10 nəfər başqa normal bir adam yoxdur ki, bu Azərbaycana rəhbərliyə etsin. O MT-nin xalqın içində bıraxdığı paraşatda bunlar yeyib doyublar. Başqası gəlsə bundan pis olacaq. Azərbaycanda bundan başqa prezident deyə adam görmürük. Bunlar hamısı yəni xalqın içində bıraxılan paraşalardır ki, yəni bunu büyünlərində istifadə edir. Nə bunların doymağını görürük. Bundan başqa kim idarə edəcək deyəndə ölkəni imməz. Bunlardan başqa ölkəni hər kəs normal idarə edə bilər ki, nəinki bu Əliyevlər ailəsi. Yəni, danışmaqla, burada indi Amit var, yazır, yenə hakimiyyəti tərifləyənlərdir, bunlar gəlib düşüblər. Ancaq sizlər, yəni, gəlib belə insanlar düşünlər, belə trollar. Nə adı var, nə soyadı var, biri S hərbi ilə, biri R hərbi ilə, kimisinin atasının baş hərbidir, anasının baş hərbidir, nə fikirə qulqul bilirlər. Büyünlərin bunların heç bir nəfəri dilləndimi ki, bu erməninin Azərbaycana gəlməsi nəyə görədir, nəyə görə rahat Azərbaycana gəlir? Bəy, 2012-ci il idi, Mingəçevirdə bələdiyyənin yanındaydım, bir dost uşaq var onunla. Baxdıq ki, bələdiyyə ilə MT-nin binası, demək olar bitişikdir. Baxdıq, MT-nin binasının qarşısında səsküy var. 3 nəfər erməni gəlib o vaxtdan köçənlərdən. Evini tələb edir, ha, kişi MT-ndən. Mən artıq bura rahat gələ bilərəm, mənə evimi verin. Yəni, bunlar bunu deməkdənsə, artıq erməni gəlir Azərbaycan yaşayan evdən, Azərbaycanını çıxardıb, özü girmək istəyir. Bunlar bunu görmürlər, bugün həm hakimiyyəti tərəfindən, İlhamın tərəfinə çıxırlar. Bunlar nəyi ifçirlər, bunlar yoxsa kimlərdir, mən anlaya bilmirəm bu insanları. İnsan nə qədər mənəviyyətsiz olar, bu qədər şeyi görməz, qonşusunun acın ac olmağını görmür, haqsızlıqları görmür, sosial şəbəkə partlayır bütün video görüntülərlə ki, nələr baş verir insanlar, intiharlar edirlər, özünü yandıran, güllə ilə vuran, bıçaqla o gün bir özünü 14 dənə bıçaq vurubdur.
Bunlar görmürlər. Bunlar görmürlərmi ki, Azərbaycanda taxıl zəmilərini şumluyub pambığa hazırlayırlar? Bunlar bunu görməməzlikdən nətər gələ bilirlər? Bunlar nə cür insanlardır? Əmi, belə insanlar, yəni həmişə olub, yəni Amerikanın özündə də var, yəni belə insanlara görə, sadəcə mən onlara yazığım gəlir həqiqətən. Bu Əliyevləri, ya tərifləyənlər sənin dediyin kimi, çoxu saxta profillərdir, o da aydındır, yəni hamı bilir ki, bu troll fabriklərinin yaradılması, Rusiyadakı layihədən oğurlayıblar, troll fabrikləri yaradırlar. İndi o, bu troll fabriklərinin də sorağı, necə ki, bu Rusiyadan sonradan çıxdı sorağı. Və orada işləyənlər çıxdılar, etiraf elədilər. Nə bilim, bir xanım hətta çıxdı kamera qarşısında ağladı ki, mən öz səhvimi etiraf eləyirəm, gərək bu trolluğuna məşğul olmazdım. İndi biz də onun səsini seçkilərdən sonra, 11 aprel seçkilərindən sonra görəcəyik və eşidəcəyik. Yəni, çünki 11 apreldən sonra artıq İlham Əliyevə bunlar lazım olmayacaq. Yəni, necə ki, müəllimlər lazım olmayacaq, necə digər təbəqələr, yəni bunlar artıq daha 7, İlham Əliyevə 7 il prezidentlik vermək, birbaşa onun daha da hegemonluğuna yol açmaq deməkdir. Və ona görə də biz bu troll fabriklərinin belə troll fabrikinin belə deyək, işçilərinin o eşidəcəyik belə də harayını, nə bilim, kimə nə qədər pul söz veriblər, verməyiblər. Yəni bu tip bunları biz görə-görə gəlirik. Ona görə boş şeydir. Məni ən çox yandıran o öz şəkilləri ilə çıxıb şərh yazanlardır. Girirəm profillərinə baxıram. Mənim o insanlara həqiqətən yazığım gəlir. Adam istəyir desin ki, sən hansı gün və bu hakimiyyətə yaltaqlanırsan. Əynində normal bir sarosqa geyinib, yəni insan şəkil adətən ən yaxşı uğurlu şəkillərini vurur da, yəni xüsusən bizim sosial media. Yəni sənin yəni nə bilim, mən insanları səfalətinə gülünc obyekti çevirmək istəmirəm. Yəni Azərbaycan insanının dolanışığı hər kəsə məlumdur. Yəni biz özümüz də o cəmiyyətdən gəlmişik. Yəni mən burada özümü nəsə yüksəklə tutmaq da istəmirəm. Sadəcə, yəni nə bilim, yedi kimi yəni, bəy, kimi qəbul edir. Yox, yəni belə bir insanın bu hakimiyyətə, yəni heç yaltaqlanması və yaxud da ki, nə bilim, haqq sözü deyənə nəsə bir belə nə bilim, istehsala yanaşması gülünc doğurur. Yəni nə bilim, hansısa indi Əli Həsənov gəlsə, yenə başa düşərəm, çünki Əli Həsənov Heydər Əliyev olmasaydı, Heydər Əliyev hakimə gəlməsaydı, Əli Həsənov nə bilim indi ən yaxşı halda bazarda kartof satırdı. Yəni onun necə ki, İlham Əliyev ən yaxşı halda, nə bilim, qutqal veri ilə məşğul idi, dəral veri ilə. Yaxud da ki, kazinoda dillerliyi zad eləyə bilərdi. Başqa, yəni bunların da ən yaxşı halda kartof sata bilərdilər də. Yəni, Əli Həsənov söhbət gedir. Yəni, ona görə deyirəm ki, yəni, təəssüf doğurur. Yəni, siz hansı günüzə bu Əliyev hakimiyyətinə yaltaqlanırsınız? Bir ölkədə ki, təqaüdçülər səhər tezdəndən dururlar, gedirlər o bankomatların qarşısındakı gözləyirlər, onların bank hesabına pul gəlsin ki, bunlar oradan pul çıxartsınlar. Amerikan təqaüdçülərinə baxıram, adım nə bilim, mənim qonşumda təqaüdçülər var. Hər ay hansısa bir xarici ölkədən söz sarıqları gəlir. Məsələn, o gün deyirlər, getmişdik, nə bilim, İspaniya filan yerləri gördük. Məndən sən o yerdə olmuşsan, nə bilim, belə. Yəni, adamlar təqaüdə çıxıblar, gəzirlər də, öz həyatlarını yaşayırlar. Amma Azərbaycan təqaüdçülərini 150 manata pensiyaya möhtac qoyublar, o 150 manat pensiyanı da normal vaxtı-vaxtında vermirlər. Yəni, Azərbaycan... Bu imza toplamaqda gedirdik qapılara da, məsəl üçün imza toplamaq üçün. Qapını döyürsən, dəmir qapı da adamı barmağa verir. Deyirsən ki, bəs Milli Şuradan Cəmil Həsənliyə imza topluyorum. Baxırsan ki, normal yaşayan insandır. Deyir, hə, imza verir. Hətta yapçılardır. Məntəqə sədrin də evinə gedib, mən ailəsi, bütün ailə üzvlərinin Cəmil Həsənliyə imzasını almışam, məntəqə sədrinin. Ancaq elə qapılar var ki, elə qapılar var ki, qapının qulpu tərəfdən döyürsən, petlədən açılır. Bilmirsən, dalıb olanları deyirəm, yəni 16 idi mən cəhbənin üzvüyəm, indi 3 yıldır buradayım. Mən hər bütün miting, seçki, imza toplama, hər şeydə iştirak etmişəm. Qapını tərsini açır, deyirsən ki, Cəmil Həsən bir bax, yox, yox, mən İlham Əliyevə verəcəm. Qapı başına uçur, ha. Bax, hansı gününə? Hansı gündə İlham Əliyevə səs verirsən? Normal insanlardır. Sorusam, 2013-də mən şəxsiyyət vəsiqəsi vermədilər da. Demək, məcbur məntəqələrdə yemək su paylayırdım. Heç nəyə daha girişə bilmirdim. Demək, sual verirəm, kimə səs vermirsən? Deyirəm, frənkəsə. Süpürgəçilər var, tanıyıram. Deyirəm, kimə səs vermirsən? Ən azı 6 nəfər bir tanışı var, qonşu süpürgəsi. Deyir, 6 yerdə İlham Əliyevə səs vermişəm. 75-80 manatdan maaş alır. Normal dolanışı olan insan, yəni buradakı bu zahir kimi, bu mehman kimi
adamlara gətirməyə sözü. Normal dolanışı olan insan baş işləyir axı, bilir ki, bu hakimiyyətlə bu gün ayda evinə 2000 manat gəlirsə, normal bir hakimiyyət qurularsa, evinə 2000 yox 4000 manat gələcək. Bunun qoyduğu maya dəyərinə görə, çəkdiyi əziyyətə görə. Ancaq bunlar deyir əşyələ, İlham da olsa 70 manat alacaq, o cür düşünür. Normal kimsə gəlsə də 70 manat alacaq. Yəni ona görə də yəni bu cür insanlar mən qınıyıram. Yazığım gəlmir, qınıyıram. Və yazıq gələ-gələ elə özümüz də yazıq gündə qaldıq. O belələrin ucbatından. Tənqid etmədik, sözü üzlərinə demədik. Gəldik bu vəziyyətə düşdük bu günlərə. Hansı ki artıq 3 ildir mənim heç kimlə əlaqəm də yoxdur. O belələrin sayəsində. O, bilsən necədir, Emil, o əlaqə olub-olmaması boş şeydir. İndi o gündə çıxartmışdılar Əli Kərimlinin qohumlarından kimisə. O adam da, nə bilim, hər il çıxır Əli Kərimlidən imtihan eləyir. Yəni, bütün adamların, o dəfə dediyim, yəni bütün adamların nəslində, yəni belə adamlar var da, o yalıncı xasiyyətli adamlar var, yəni qorxaqlar var, nə, kimisə nəyəsə qorxuda bilərlər. Yəni, ona görə belə şeylərə görə mayıs olmağa dəyməz. Kim kimdən imtina elədi? Yəni, biz, bunlar primitiv, yəni belə sovetlər də, Stalin dövrün represiyalarında, nə bilim, bəlkə istifadə olunan metodlardır. Bunlar primitiv düşüncəli metodlardır. Yəni, bunlar anlamırlar ki, kimsə, məsəl üçün, məsələn, Emil, tam Emil Cəfərli. Neçə ildə İsveçdə yaşayır? Onun hansısa 90 il üzünü görmədiyi qohumu çıxıb televizorda və yaxud da nə bilim, yeni müsavatın redaksiyasında ondan imtina etməklə Emil Cəfərliyə bunun nə istisi, bunun nə soyuğu, yəni bunların o bəyədə başı boş başlarına bunu dərk eləyə bilmirlər. Yəni bəlkə nə bilim, yəni insan qohumuqda nə olsun qohumuq? Yəni çox adamdan qohum ola bilər də. Burada nə var ki? Yəni bu bəy, bu, bax, doğru deyirsən, yəni mənə nə isti soğudu da? Bax, qardaşımı saldılar içəri, dayım oğlumu birinin nəvəsini. Sustum, yox. İkinci səfər qardaşım yenə tutdular bacanağımla. Sustum, yox. Üçüncü səfər qardaşım yenə tutdular yeznəmlə. Sustum, hamısında da 20-20-10 sutka, hətta birinin nəvəsinə 2 il 6 ay iş verdilər. Bütün ailə üzümü apardılar şöbəyə. Sustura bildilər, yox. Hansı ki, mən heç bir təqdir eləməmişdim. Sadəcə olaraq susturmaq üçün bunu etdilər. Yox, yəni bu, mənim qohum əqrəbəm məndən imtina etsə nə olacaq, etməsə nə olacaq, onsuz da mən 3 ildir bunlarla əlaqəm yoxdur, mənim özüm bunlarla imtina etmişim yeri gələndə. Yəni indi Əli Kərimin qohumları imtina edib, Əli Kərimin mənim kimi qohumum var, qohumu var, elə Əli Kərim də mənim qohumumdur, bu mənim üçün bəsdir. Bütün cəbhəslər bugün mənim qohumlarımdır. Bütün belə mübarizə aparan insanlar mənim qardaşımdır, qohumlarımdır. Mənə büyük belə qohum lazımdır. Nəyin ki, qardaşım tutulanda Yevon məhkəməsində 2 nəfər qohum iştirak eləməyib. Belə qohumu nəyinlə mən? Ancaq xeyir işdə dəvətnamə verəndə gəlir, ölü öləndə ehsan yeməyə gəlir. O qohumu mən nəyindirəm? Düz deyirsən. Mənə bugün mübarizə aparan insan lazımdır. Mən ona görə xaricdə yaşayan dostlara belə səslənmək istəyirəm. Mən o gündə status yazdım bundan bağlı da. Yəni çoxları məsəl üçün, öz ölkələrimizin, yəni yaşadığımız ölkələrin siyasi həyatında aktiv olun. Məsələn, Amerikada indi seçkilər gəlir, yəni mühüm ildir də, yəni əhəmiyyətli ildir. Gedin bir namizədlərlə tanış olun, yəni əlaqə qurun, belə network qurun, yəni birinin seçki kampaniyasında iştirak edin. Yəni bu, siz həm özünüzə təcrübə qazanmaq üçün lazımdır, həm də ona görə lazımdır ki, əlaqələriniz olsun. Sabah sizin ailənizə bir təzdiq olanda 2 nəfər senatorun ən azından nömrəsini biləsiniz, qaldırıb o nömrəyə zəng eləyəsiniz ki, filan kəs senator Dick Durbin, nə bilim, senator John McCain, Marco Rubio, bəs mənim ailəyə mənə qarşı təzdiq var, o da oradan bir bəyanat yaysın. Yəni bunların təsiri var. Əliyevlər də ilişəndə bilirlər kimlərə ilişmək lazımdır, kimlərə ilişmək lazım deyil. Və yaxud da ki, nə bilim, Fransa deputatları ilə, parlament, yəni o ölkələrin siyasi həyatında aktiv olmaq lazımdır, əlaqələr qurmaq lazımdır. Ki sabah nə isə bir hadisə olanda onlara sərt təpki, reaksiya vermək mümkün olsun. Yəni, buna görə aktiv olmaq lazımdır, mübarizə aparmaq lazımdır. Həm tək, yəni, Əliyevlərdən yox, həm də ki, o ölkələrin siyasi həyatında. Yəni, insanlar özlərini tanıtmalıdırlar, öz ölkələrindəki vəziyyəti tanıtmalıdırlar. Bu, informasiya mücadiləsində, yəni, biz, düzdə, yəni, bu video bloggerlikdə önəmlidir. Yəni, Azərbaycan xalqı üçün, yəni, əhəmiyyətlidir. Yəni, insanlar qoy görsünlər ki, bu nümunələr yaradır da, yəni cəsarət nümunəsi yaradır, qorxmazlıq nümunəsi yaradır. İnsanlar görür ki, nə olsun, niyə biz xaricdə oturmuşuq? Yəni, belə bir siz xaricdə oturub söz demək asandır. Yəni, xaricdə oturan yüzlərlə Azərbaycanını tanıyıram ki, deməyə, sözü deməyə
deyə bilmirlər də. Yəni bu digər səbəbdən deyə bilmirlər. Yəni ona görə məsələn Vaşinqtonda aksiya oldu səfirliyin komandası, bu gün səfirliyin komandası. Hamı maska ilə çıxdı. Mən onları qınamıram ki, yəni çıxdılar, amma çıxdılar, çıxmaya da bilərdilər də, amma maska ilə çıxdılar, düz elədilər. Mən onları dəstəkləyirəm, bilmirəm o maskanın arxasında kimlər durub. Da yəni adım bilmirəm, Əlövsətdir, nə bilim, Həsəndir, Hüseyndir, amma çıxıblar. Mövqeləri bütün bəllidir. Mövqelər bəllidir. Yox, açıq mövqe, bəli, bəli. Təbii ki, mövqeləri bəllidir. Açıq mövqe qoydular, çıxış da elədilər. Sakit durmadılar ki, sakit danışmasaydılar. Deyər, bəlkə onlar Azərbaycanlı deyirlər. Çıxdılar, danışdılar, öz tələblərini bildirdilər, müsahibə də verdilər. Düzsün, maska inandılar, nə oldular da. Amma yəni, şəxsən mən maskası çıxardım. İndi hamı mənim kimi maskası çıxa bilmir. Yəni, məsələ burasındadır. Ona görə də biz, mən onları ittiham eləmirəm. Əksinə, dəstəkləyirəm o adamları. Və yenə deyirəm, öz ölkələrində siyasi fəaliyyətində aktiv olsunlar. Yəni, biz bu informasiya mücadiləsində indi öndəyik hələ ki, yəni söhbət mühacirlərdən, ölkə daxilində olan adamlardan gedir. Mən ölkə daxilində Azərbaycandakı insanların belə çıxıb tam belə açıq tənqid etməsinin çox da əleyhinə deyiləm. Səbəblərini deyəcəm, yəni biz o adamları itirməməliyik. Bugün ölkə, belə deyək də, ön cəbhədəki qüvvələri, yəni hərbi terminlə isə, biz qorumalıyıq, çünki onlar yekun döyüş üçün əhəmiyyətli olan amildir. Yəni də söhbət deyəcəklər indi Səid hərbi çevirsə də çağırır. Yəni şərti mənada yekun döyüş deyirəm. Yəni önəmli ölkədə çünki sosial problemlərlə dolayı qiyam qalxanda və yaxud da ki nə bilim etirazlar qalxanda çünki bunlar qaçılmazdır. İlham Əliyev elə bilsin İlham Əliyev bu seçkiləri oktyabrdan aprelə bu öz xoşuna nə bilim belə yaxşı gündən elədi. İlham Əliyev bilir ki ölkənin vəziyyəti pis gündədir. Çoxları bəlkə də bilmir. Ki, bağlı qapılar arxasında xarici qurumlarla hansı danışıqlar gedir, hansı kreditlərin, hansı şərtlər, Azərbaycan üçün hansı belə ağır şərtlər altında alınmasından bağlı hansı danışıqlar gedir. Yəni, bütün bunların fəsadları Azərbaycan insanı çoxu anlamır. Mən onları yenə də qınamıram, onu anlamadan görə. Amma vəziyyət həqiqətən ağırdır. İlham Əliyev də bu seçkiləri aprelə nəsə hansısa bir belə də yaxşı gündən eləmədi. İlham Əliyev Azərbaycandakı durumu anlayır, o bilir ki, Azərbaycandakı durum yaxşılığa doğru getmir, gündən günə pisliyə doğru gedir. Ona görə də bunu tez bazar seçkiləri keçirdib, bu Venezuela ilə Rusiya arasında belə salıb tez bazar seçkiləri keçirtməklə məqsədi, belə deyək də, indidən 7 illik prezidentliyini qarantiləməkdir. Çünki qarşıdan çətin günlər gəlir. Yəni o çətin günlərdə o prezident seçilməsini bəlkə də yəni düşünmürdü ki, yəni oktyabrda vəziyyət daha ağır ola bilər, sosial partlayış ola bilər. Yəni ona görə indiyə saldı. Yəni, bu sosial partlayış Azərbaycan kimi ölkələrdə qaçılmazdır. Bu, Rusiya ilə bağlı suallar verilir. Yəni, Rusiyada da Putin hakimiyyəti əbədi deyil. Yəni, bu əbədi diktatorlar olmur. Yəni, bu tarixə baxmaq lazımdır. Venezuela artıq, yəni, mən düşünürəm ki, dəyişikliyin astanasındadır. Venezuelada bir maraqlı hadisə baş verib. Onu deyirəm, sadəcə deyək, yekunlaşdıraq məncə yavaş-yavaş. Bir saatdan çox da danışırıq. Venezuelada 3 aparıcı müxalifət partiyası, hansı müxalifət partiyaları ki, Milli Assembliyadır, onların parlamentində təmsil olunurlar. Və hansı müxalifət o müxalif partiyaların üçünün ötən vəki seçkilərdəki vahid namizədi Maduroya qalib gəlmişdi. Maduro seçkiləri yəni İlham Əliyev kimi həyatsızın biri deyil. Yəni o seçkiləri 50 neçə faizlə uddu, yəni belə dedi, saxtalaşdırdı, uddu. Amma bəli, amma yəni normal saxtalaşdırdı, 90% özünə yazdırmadı da. İndi müxalifət var da biraz bizimkinə baxanda bir həyası var. Həm də Venezuela xalqı da biraz cəsarətli xalqdır. Onda da biraz etiraf eləyə təəssüflər olsun. Keçən dəfə yenə belə daha hazırlıqlıdılar. Yəni cəsarət bizim xalqda cəsarət. Mən müqayisə eləmirəm, sadəcə onlar daha hazırlıqlıdılar. Onlar etirazların daha önündədilər. Onlar belə deyək, daha ayıqdılar. Təəssüflər olsun ki. İndi orada bu 3 aparıcı müxalifət partiyası seçkiləri boykot eləyir. Ortada bir namizəd var. Yəni, heç bir siyasi partiyanın belə üzvü deyil, yəni o 3 müxalifət partiyasından. Keçmiş də hərbiçidir. O namizəd, yəni heç kimin tanımadığı bir namizəd hal-hazırda bütün sorğularda Madurodan öndədir, kişi. Bu adam heç bir, təsəvvürlə, bu adamın heç bir sosial bazası yoxdur, müxalifət partiyası lideri deyil. Yəni, belə, tam belə şəraitdən doğan bir namizəd yetişib, çoxları da heç tanımırdı bu adamı dünənə qədər. İndi bütün sorğularda bu adam öndədir, müxalifət də seçkiləri boykot eləyə-eləyə. Yəni, bu o deməkdir ki, avtoritar ölkələrdə hakimiyyətlərin heç bir dayağı yoxdur. Yəni, hətta qıraqdan, kənardan gələn, istənilən namizəd o ölkələrdə hakimiyyət nümayəndəsində qalib gəlmək iqtidarındadır. Mən bunu nümunəliyə görsətdim, o adamlara görsətdim ki, deyirlər ki, sabah... Xalq dəyişikliyi istəyir, başqa sifət istəyir. Təbii, məsələ burasında. Məsələ burasındadır. Yəni, onu deyirəm ki, yəni, insanlar o ki, dəyişiklik istəyəndə
artıq orada namizədin kimliyi də, yəni əhəmiyyətli faktor olmayacaq. Yəni insanlar o hakimiyyəti, yəni kimin namizəd olmasına asılı olmayaraq devrəcəklər. O devrəndən sonra da yəni normal seçki komissiyaları qurular, keçid hakimiyyəti qurular, sonra normal seçkilər olar, hamı da iştirak eləyər. Ona görə mübarizə aparmaq lazımdır. Yəni bir yəni bölünmək bölünməyək, mübarizə aparaq. Mübarizəni sistemli aparaq. Mən düşünürəm ki, planlı aparaq. Yəni planlı olmalıdır. Xaricdə yaşayanların da məqsədi Azərbaycanda ön cəbhədə vuruşanlara dəstək olmaqdır. İstər maddi, istər mənəvi, istər informasiya dəstəyi. Nəyim, xaricdə oturub Azərbaycandakılara, nə bilim, filan şey düz eləmirlər, filan şey belə eləmək demək. Mən isə bilirəm ki, biraz mənəvi... Çox yanlış, bəy, çox yanlış. Çox yanlış. Yəni, bilsən, çox adama asant gəlir. Yəni, düzdür, bu günlərim qınıram, Bakıdan 20-30 qəyif verib meydana getirlər, əsas meydanı dolduran rayondan, bölgələrdən gələnlər. Yəni, bu günlərim heç olmasa maddi köməkli etmiriksə də, maddi köməkli etmirlərsə də, deyək ki, çoxları, heç olmasa mənəvi, yəni, stadionda miting olmaz, harada nə olmaz, bu olmaz. Qardaş, indi hələ ki, biz buna gücü çatır bu miting edənlərin. Buna dəstək olaq, heç olmasa buna dəstək olaq. Yəni, bu günləri Mingəçevirdən hələ krizistən qabaq deyim. Mingəçevirdən mitingə gedib dala qayıtmaq 450-550 manat ekarusa pul verirdik. Bu puldur, bu elə belə deyil. Heç olmasa maddi kömək deyək bunlara. Bu insanların gedəndə yeməyi, gələndə yeməyi, çayı, hətta ayıq da olsa ayaq yoluna kimi puldur bunlar. Yəni, buna dəstək olmaq lazımdır. Lağ etməkdənsə, pretenziya etməkdənsə, heç olmasa kömək olaq, maddi kömək olaq bunlara. Yəni, mən də bilirəm, mən də istəyirəm ki, qapalı bir şəraitdə olmaz. Kim istəməz ki bunu? Kim istəməz ki, Bakının bu başından yürüyüş başlayıb, o başında bitsin? Bunu hər kəs istəyir. Ancaq bugünkü günü real buna şans var, bunu etməyə gücüm çatır. Buna da dəstək olmalıyım. Yəni, nə var tənqid etmək ən asan şey. Hər kəsi tənqid etmək olar. Yəni, tənqidçi olmaq üçün xüsusilə nə cəsarətdən, nə də ki, biliyə ehtiyac yoxdur. Amma təkliflər olmalıdır təbii ki, təkliflər olmalıdır. İttihamlar olmasın. Yəni, yaxşı olar ki, yəni, mübarizəmizi yəni, daha sistemli eləyək. Mən təklif edirəm, sistemli qurmaq lazımdır mübarizəni. Bundan başqa, prezident seçkiləri ərəfəsi və prezident seçkilərindən sonra mətbuat konfransı girmək lazımdır. Bu mətbuat konfransı Brüsseldə olsun, Strasburgda olsun, nə bilim, Berlində olsun, digər Avropa ölkələrində, Vaşinqtonda olsun. Yəni, indi bu istiqamətdə danışıqlar aparmaq lazımdır, görüşlər girmək lazımdır, siyasi dairələrlə ki, Əliyev hakimiyyətinin dördüncü dəfə seçilməsinin legitimliyi tanınmasın. Qərb ölkələrində bu Əliyevlərin hakimiyyəti legitimliyi tanıyanlar ittiham olunmalıdır. Bunun üçün də yəni, bu sistemli olmalıdır. Yəni, mən təklif edirəm ki, bununla bağlı xaricdəki mühacirlər, gəlin yığışaq, müzakirələr aparaq. Yəni, bunu necə sistemli edə bilərik? Yəni, bu video müraciətlər, video bloqlar əhəmiyyətlidir, amma daha böyük işlər görmək olar. Buna görə də biz yəni, bu işləri sistemli şəkildə, koordinasiya olunmuş şəkildə etməliyik. Həm də ki, Azərbaycandakı, yenə deyirəm, siyasi məhbus ailələrini, oradakı dostları unutmaq lazım deyil. Onlara kömək olmaq lazımdır. Emil, sözün yoxdursa, məncə yekunlaşdıraq. Sağ olaşaq. Hər kəsin gecəsi xeyrə qalsın. İnşallah səhər açılında görək hakimiyyət yoxdur. İnşallah. Öpürəm. Sağ olun. Sağ olun dostlar. Tanrı sizi və Azərbaycanı qorulsun. Hələlik.